Yok ki başka hiç kimsem. Yok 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 bana. Ne hallerdeyim bir bilesen. Bir sor sor bana. Seni seviyorum canım desen. Çok zor zor bana. Neler çektim inanmazsın. Bir sor sor bana. Yapma ne olur. Kızarsam son olur. İkimize bu dünya. Kızarsam sana olur. İkimize bu dünya inan ki dar olur. Yapma ne olur. Kızarsam sana olur. İkimize bu dünya inan ki dar olur. Benim narin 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 suya düştü hayalim. Ne olacak şimdi halim? Benim narin narin yarim. Benim narin narin yarim. Hayalim ne olacak şimdi halim benim narin narin yarim. Nerelere kaçsam elinden aşka merhem olmaz ki. Şu benim deli gönlüm senden ayrılamaz ki. Sonuna da bakmam ağlıma başka çarem olmaz ki. Şu benim deli gönlüm senden ayrılamaz ki. Benim narin narin yarim suya düştü hayalim. Ne olacak şimdi halim benim narin narin yarim. Benim narin narin yarim suya düştü hayalim. Ne olacak şimdi halim benim narin narin yarim. Mehriban Aslan'ın ifasında güzel bir musiqi parçasıyla günə pozitif əhval-ruhiyyədə başlayacağınıza ümid edirik. Çünki bugün də hər gün kimi gözəl bir gündür. Xüsusilə isə axır çərşənbəsi olduğuna görə mənə elə gəlir ki, günə çalışmalıyıq ki, pozitif əhval-ruhiyyədə başlayaq. Hətta bugündən bağlı bir bayatı da var, qeyd olunur ki, sürü deyil naxırdır. Qazan dibi paxırdı, sonuncu çərşənbənin öz adı ilaxırdı. Bəli, el arasında, adətən folklor nümunələrində, dastanlarımızda, əski etiqatlarda adətən bugünü sonuncu ilaxır çərşənbəsi olaraq qeyd edirik. Bugünün isə həyəcanı iki qatdı, çünki eyni zamanda Novruz bayramına sayılı günlər qalır, az bir gün qalır ki, bayram hazırlıqlarını da məhz bugündən icra etməyə başlayırıq. Bayrama isə bizimlə hazırlaşın deyirik. Bəs bugünün, yəni torpaq çərşənbəsinin, ilaxır çərşənbəsinin adət ənənələri nələrdir? Qonaqlarımın necə ağlında qalıb uşaqlıq illərindən bugünə kimi bu sonuncu ilaxır çərşənbəsi bunlardan bəhs edəcəyik. Təbii ki, hər zaman olduğu kimi qonaqlarımı təqdim etdikdən sonra. Mehriban Aslan gözəl ifası ilə təşəkkür edirik. Start verdiyiniz üçün gününüz aydın olsun, çərşənbəniz mübarək. Və müğənni ifaçı Sənan da bugün qonaqlarımız sırasındadır. Gözəl ifalarını da eşidəcəyik. Xatirələrini də bizlə paylaşacaq. Mikrofon var. Gününüz aydın olsun. Sizin də xoş gəlmisiniz. Çox və daha olun, bir qonağımız bayaqdan gözüm sizi axtarır. Salman müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sizi də dəvət eləyək. Çərşənbəniz mübarək. Bir ağsaqqal kimi sizin də xatirələriniz, bilgilərinizi öyrənəcəyik. Gününüz aydın olsun. Xoş gəlmisiniz. Buyurun əyləşin. Düşünürəm ki, bayram günlərində xüsusilə insanın əhval-ruhiyyəsi yaxşı olur. Elə deyilmi? Əlbəttə. Təbii, bu gün
hər birimizin əhval-ruhiyyəmiz yüksəlməlidir. İş növbədə təbii qanunlar da bunu tələb edir. Bayramda insanlar bir-birinə xoş əhval-ruhiyyədə olmalıdırlar. Bayram bu günləri, yəni ilin axır çərşənbəsində insanlar bir-birinin evinə qonaq gedir. Hətta qapılar pusur ki, yaxşı söhbətlər, yaxşı sözlər işsinlər. Təbii ki, biz də bugünkü verilişimizdə xoş sözlər, xoş söhbətlər, gözəl bir veriliş keçirəcəyik. Sizə və bu verilişin redaktoruna, o cümlədən aparıcı kollektivinə həm təbrik edirəm, həm də sizə uğurlar arzulayıram. Qonaqlarımıza salam verirəm. Biz adətən çərşənbələr deyəndə həmişə tarixə nəzər salırıq da. Çünki Novruz bayramı ilə tarixi bayramlardan biridir. Çox şükür ki, bizə də bu adət ənənələr qorunub maksimum səviyyədə bugünkü gənclərə aşılanmağa çalışır. Əgər biz çərşənbələrdən danışırıqsa, inanclardan və miflərdən bəhs eləmək mənə elə gəlir ki, öz yerinə düşər. İnandığımız əslində çox inanclarımız var və hətta biz bunun bir mif olduğunu, inanc olduğunu belə fərqinə varmırıq. Məsəl üçün, tək səbir, çüt səbir məsələsi. Çox insan deyir, sən Allah, tək səbir oldu, arxasınca birini də gətir, harası bir işin arxasınca gedəcəm, qoy işim yaxşı olsun. Və yaxud da çox insan var ki, yola çıxır, qara pişiyi görən kimi əhval ruhiyyəsi körlanır ki, İş arxasınca gedirdim, pişik niyə çıxdı və s. və ilaxır. Əslində, çərşənbələrdə, Novruz bayramlarında da bizim belə inanclarımız çoxdur. Çərşənbələrlə bağlı, Mərhəmə xanım, xüsusilə xanımların daha çox inancları olur axı. Sizin bu çərşənbələrlə bağlı, bayramlarla bağlı belə inanclarınız varmı? Təbii ki, inanmasan heç düşünürəm ki, doğru da çıxmır. Hər halda, şəxsən mən özüm də uşaqlıqdan belə görə-görə gəlmişəm, inanmışam. Və inanaraq da bir neçəsində sınanmışam, hətta düz çıxsa, yəni, o inanca bağlamışam ki, hə, bu belə idi ki, hə, mən inanmışdım, ona görə düz çıxdı. Hə, inanıram. Məsələn, bəzi qapı pusmaq, nə bilim, bəzi... Qapı pusmusuz. Hə, pusmuşam, üzük falına eləmişəm. Mən hamısına inanmışam, həqiqətən də, yəni, düşünürəm ki, düz də çıxıb, hə. Yəni, inanaraq eləmişəm, düz də çıxıb. Əslində, psixologlar da bunu söyləyirlər ki, əgər inanaraq hansı bir hər hansı mifə inam gətirirsinizsə ki, həqiqətən də olacaq bu niyyətim hansı olacaq ya yox, mütləq şəkildə o da olur. Yəni, psixoloji olaraq, yəqin, şüur altı olaraq özümüzü inandırmamızdan və deyirlər ki, kainata mesaj ver. Daim insanlar bunu söyləyirlər ki, kainata gərək xoş bir mesaj göndərəsən, xoş auralı mesaj göndərəsən. Belə bir sözlə, gözəl olsun. Bəlkə inanaraq yeriyiriksə, yəni mütləq o yola varacaq, yəni getdiyimiz yerə varacaq düşünürəm. Yəni, inanclarımız da elədir ki, inanaraq eləyiriksə, mütləq yerinə yetir, mən belə düşünürəm. Bəs sizə qəribə gələn hər hansı bir adət ənənəmiz olubmu? Çünki bölgələrimizdə əslində fərqli qeyd olunur. Gəncədə misal üçün deyək ki, olan bir adət ənənə Bakıda biraz qəribə qarşılanır. Onların özlərinə, əslində Novruz hər birimizin Novruzu, hər birimizin bayramıdır. Amma hər kəsin daha çox mənimsədiyi mütləq ki, bir adət ənənə olur. Sanki hər bölgədə bir adət ənənə fərqlilik göstərir. Belə adət ənənələrdən təsadüf etdiyiniz olubmu? Belə qəribə, bir fərqli ki, biz də misal üçün bunu etmirdik. Çünki bilirəm ki, siz bölgələrimizdə də olursunuz, elə deyil mi? Xüsusilə işinizlə əlaqədar olaraq. Bölgələrimizdə oluram şəxsən mən özüm, amma yəni bayram günü çalışıram evimdə olun. Bayram günü yəni çıxmam. Əslində deyilər ilə ən yaxşısı bayram evdə qeyd eləməkdir. Bəli. Sənan bəy, sizin də fikirləriniz alaq, miflər, inanclar var mı sizdə də? Həvvələ salamlayıram, təşəkkürümü bilirəm Kəpəz televiziyasına, sizin verilişinizə. Hərin minnətdarlığımı bildirirəm dəvətiniz üçün. Xalqımızı da bayram münasibətlə ürəkdən təbrik edirəm, bol-bol ruzi, şans arzu edirəm. Xalqımıza həmişə əmin-amanlıq, gözəl-gözəl günlərə arzu edirəm və bayramla bağlı çox gözəl mənim inanclarım, xatirələrim var həqiqətən. Uşaqlıqdan biz həmişə Novruz bayramı bizim üçün ən gözəl bayramlardan biri olur. Yeni ilə baxmayaraq, Novruz bayramı daha çox səbirsizliklə gözləyirik, papaq atma, müəyyən adət, ənənələr. Və çox gözəl keçirdi. Tonqalın özü ən gözəl bayramlarımızdan biridir. Gedirdik, nə bilim, uşaq vaxtı baca-baca atmağa deyirlər. İndi biz tərəfdə papaq atmağa, nə bilim, deyirlər. Gedirdik, çox gözəl. Mənə gəldi, biraz bahar gəlir deyə sanki insan daha çox həvəslə, böyük bir şövqlə qarşılayır bayram ki, bahar da gəlir. Çox gözəl biz rayonumuzda da qarşılayırıq, əlbəttə. Yadda qalan xatirələrimiz var. Əlbəttə ki, Novruz bayramının tamam başqa bir abu havası var. Başqa bayramlara baxmayaraq, daha pozitiv keçir həqiqətən. Çox inanclara da əlbəttə ki, inanıram. Bayram, Novruz bayramı müqəddəs bir bayramdır həqiqətən. İlaxır çərşənbədə, nə bilim, qapı qulaq asmaq adətən xanımlar. Müəyyən bölgələr var ki, qəribə adətənələr var. Misal üçün, eşitdiyimə görə, indi mənə efirlə baxırlar, bəlkə də yanlış ola bilər.
Yanlışlısa 0-22-264-12-12 algı numarası zenginliğimizle. Hansa rayonlarda mı kişiler kadın paltar giyinirler, ne bileyim gelirler eğlenmek için bayramda? Bilmirəm, səhv eləmirəmsə hansısa bir rayondadır, amma yadımda bir. Mən də birinci səfərdə işləyəm. Bu da maraqlıdır, mən də işitmişəm. Mən adətənləri var. İstəyərdiniz o rayonda, o bölgədə Novruzu qeyd eləyəsiniz. Əlbəttə maraqlı olar. Pozitivliyi var, həqiqətən. Yəni, çox gözəl bayramdır xalqımıza, həqiqətən doğrudan da gözəl günlər arzu edirəm. Amin. Bir daha təşəkkürümü bildirirəm ki, bu bayram gününə bizi dəvət etdiniz, xalqımızla görüşdü. Biz təşəkkür edirik. Və mən buradan bir salamlarımı da getirmək istəyirəm. Buyurun. Vüsalə xanıma mən salamımı getirirəm. Bu günləri dedim ki, efirdə olacağım. Və Günel xanıma biz də salamlayırıq, bayramları mübarək olsun. Onların simasına bütün xalqımızı təbrik edirik. Salam müəllim, bir böyük kimi, bir aqsaqqal kimi mənə maraqlıdır sizin xatirələriniz. Biz həmişə bayram günlərində xüsusilə insanlar böyüklərin yanına ziyarətə gedirlər. Mən elə gəlir ki, böyüklərimizə ziyarətə getməyin ən müsbət tərəfi də budur, onların xatirələrini eşitmək. Çünki deyirlər ki, artıq zəmanə o qədər tez inkişaf edir və dəyişir ki, 5 ildən bir yenilənir dövr. İndi düşünək ki, maşallah olsun, sizin artıq nəvələriniz belə var. Fikirləşirəm ki, nəvələrinizə də maraqlı gəlir ki, məsələn, baba necə qeyd eləyirdin, bax, Novruz bayramını, hansı bu havada, hansı adət ənənələr var idi. İstəyirəm, uşaqlıq illərinizdəki Novruz bayramlarından, çərşənbələrindən biraz bəhs eləyəsiniz bizə. Təşəkkürlər, hörmətli Mədinə xanım. Xatirələrim çox rəngarəngdir. Biz də belə o xatirələrimizi xatırlayarkən çox belə nostalji hisslərə qapılırıq. Təbii ki, bu gün də Azərbaycanımızda Novruz ənənələri, Novruz mövzu çox gözəl keçir. Əslində, müstəqillikdən sonra bizdə Novruz bayramlarına aid olan ilin son çərşənbələri və yaxud da ki, çərşənbələr, axır çərşənbələr deyək ki, o su, yel və torpaq çərşənbələri çox yüksək səviyyədə keçirilir. Cəmiyyətə bunun yaxşı tərəfləri aşılanır. Amma Sovetlər dövründə bu cür ənənələr, yəni bizim şəkli olaraq bizlərə, yəni Sovet İmperiyası dövründə yasaqlanmasına baxmayaraq biz bunları keçirdik. Özü də çox xoş məramlı keçirdik. Məsələn, bizim uşaqlığımızda var idi ki, biz qodu-qodu oyunu deyirlər. Yığışardıq bizim taytuşlar, yəni məni, o zaman məni yaşlı olan 7, 8, 10, 12, təbii ki 12-13 yaşından sonra artıq biraz yaşlandıq. Bir bazı deyək ki, daha çox özümüzdən daha kiçiklərə, yeni etmələrə yer verməyə çalışdıq. Həm də biraz ciddi olmağa çalışdıq biz. O zaman qodu-qodu oynuyorduk, birimizin evimizə gedirdik. O zaman çox üzr istəyirəm, kimlərinsə də o cavanların, oğlanların hansı qızlarsa gözü var idi, çalışırdı ki, qızların evinə daha çox qonaq gəlsinlər. Yəni, başının dəstəsini onların evinə aparsınlar. Yaxşı adətənələr var idi, birimizin evimizə papaq atırdıq. O zaman deyək ki, vəziyyət müəyyən dərəcədə pis olmasa da, amma insanların həmin papağa hər hansı bir əvzəqənin qoyması ilə bir mütləq idir. O zaman bunları eləyərdilər, biz bunları eləyərdik. Hətta mən sizin verilişlərin birində də qeyd etdim. Bugün Azərbaycanda tanınmış insanlardan bir çoxları vaxtilə mənimlə deyək ki, bu gəncəmizdə orta məktəbdə aşağı-yuxarı bir sinifdə oxumuşuq. Məsələn, Mehriban Zeyranova var və bu yaxınlarda ölkə başçı tərəfindən, prezident tərəfindən mükafatlandırılıb. Təxminən mənim yaşlarım, məndən 1-2 yaş böyükdür. Təmiz Dünya və Qadın Hüquqlarının Müdafiə Cəmiyyətinin sədridir. Hə, bütün dünyada tanınan Azərbaycanda Mehriban Zeynalova yeri gəlmişkən, dünən də birbirimizin zəhnlə birbirimizin bayramımızı təbrik etdik. Son çərşənbəmizdə uğurlar dilədik. Burada Mehriban xanıma da mən salamlar söyləyirəm. Onun da nəvələri var, evlatları var. Bu günlər xatirələrimiz çoxdur və verilişin gedişatı boyunca xatirələrimizdən danışacaq və bu günümüzün daha şən, daha gözəl keçməsi üçün özümüzün müəyyən xatirələrimizdən fikirlər söyləyəcəyik. Biraz keçmişə nəzər salacaq, həm adət ənənələrimiz baxımından, həm də qonaqlarımızın da uşaqlıq illərindən yaşamış olduqları bayram adət ənənələrindən bəhs eləyəcəyi maraqlıdırsa izləməyə davam edin. Biz hal-hazırda qısaca bir fasiləyə keçid alırıq. Bu qəlbimin sevinci sənin yadigarındır, yuxumu qaçıranda sənin intizarındır. Bu qəlbimin sevinci sənin yadigarındır, yuxumu qaçıranda sənin intizarındır. Sən dərdimdən xəbərsiz, sən nəşəli kəbərsiz.
günlerdim ben habersiz, senden şerli kararsız. Gören değil bu göçek hansı bahte verindi, gören değil bu göçek hansı bahte verindi. Könlüm mermer neydi, dilim doğru kileydi. Könlüm mermer neydi, dilim doğru kileydi. Öldürdün ağzım beni, insaf da yakşı şeydi. Öldürdün ağzım beni, insaf da yakşı şeydi. Teşekkür ediyoruz sana minnettarı hoş abu havalı ifa için. Biz de kaldığımız yerden devam ediyoruz. Elə Salman müəllim bayaq Fasiyə keçid almamışdan əvvəl dedi ki, xatirələr çoxdur, danışılacaq elə adət ənənələrimizlə bağlı çox mövzu, çox məqam var ki, elə danışmağa da davam eləyəcəyik. Bax, Mehriban xanımın danışanı Mehriban xanım da qeyd elədi ki, bax, üzü faldır və sər və yalaxır. Xüsusilə mənə gəlir ki, gənc xanımlar, subay xanımlar daha səbirsizliklə gözləyirlər ki, fal baxacaq bayram axşamı. Ətrafımda elə xanımlar da gözləyirlər bugün ki, fal baxsınlar. Gənc subay xanımlardan çox, vallahi elə mən evli xanımam, mən də gözləyirəm. Maraqlı gəlir. Hələ də mənə maraqlı gəlir onlar. Subay xanımların yanında dururam, üzü fallarına baxıram, başmaq atırlar. Yəni başmağın. Bax, istəyirəm bu fallardan biraz bəhs eləyəsiniz ki, bu necə eləyir? Saatı, vaxtı, zamanı varmı? Ha, güya ki, saçına hansısa bir nişanlı xanımın üzüyünün üzüyünə saçının bir telini taxırdıq. Yəni suya salırdıq, niyyət tuturduq hansısa bir, yəni ailə hansı vaxt ailə quracağımızı fikirləşirdik. Yəni üzük stakanın kənarlarına nə qədər dəysə sayırdıq. Yəni o yaşda güya ailə qurmalıydıq. Siz dediniz ki, etmisiniz bunları. Etmişəm, valla məndə doğru çıxıb. Yaşı olaraq. Hə, məndə də eyni çıxmışdı. Mən 19 yaşında ailə qurmuşam. Elə məndə eynən çıxmışdı. Nə gözəl. Düzdür, başmaq. Qızlarımız daha da belə həvəsləndi, ürəkləndi. Hə, ona görə deyirəm ki, yəni
subay xanımlardan əlavə, yəni şəxsən mən özümdə hələ də mənə maraqlı gəlir ki, subay eləyən xanımlar yanında mütləq gedib baxıram ki, görüm neçədə dayanacaq bu. Bir də başmaq məsələsi. Mən yadıma gəlir, mən başmaq atmışam. Mən də başmağa inanıram yeri gəlmişkən. Təbii ki, xanımın özünün istifadə etdiyi, yəni bir başmaq olmalıdır. Elə deyilmi? Həmin kim ki fala baxacaq. Arxaya atmalıdır, yəni əgər başmaq çölə, yəni qapıdan, uç hissəsi qapıdan əks istiqamətdə dayansa ailə quracaq bu il. Yəni gələnə qədər. Etmişdim amma xatırlamıram necə düşmüşdü. Ən çox inandığım üzük falıdır. Bir də qapı. Qapı dinləmək mütləq hər il indin özündə də inanıram ki bu ildə eləyəcəm. Axşam mütləq qapı pusmağa, qapı falına dinləməyə çıxacağam. Hə. Hansısa bir niyyət eləyirsən orada da. Ona da inanıram. İndi əksər qonşular bayramı da hardasa gedirlər bir dağ yerinə, rayon yerinə. İnsanlara daha maraqlı gəlir ki, kənd həyatında, rayon yerində, dağ yerində necə qeyd olunur bu bayramlar. Təki hər kəsin qazanı qaynasın, vəziyyəti yaxşı olsun, evində ruzisi, süfrəsi bol olsun ki, açıq olsun ki, insanlar da evində bayramı da qeyd eləsinlər. Qonşu da gəldi bir nəyisə eşitsin də. Ona görə də xüsusilə deyirlər ki, bayram günlərində gərək elə səhərdən axşama kimi xoş sözlər istifadə eləyəsən, xoş danışasan. Ümumiyyətcə, Azərbaycanımıza mən arzu eləyirəm ki, həmişə evlərdən gülüş sədaları, körpə səsləri, xoş söhbətlər eşidilsin. İnşallah. Bu Azərbaycanımıza yaraşır. Əsasən də, xüsusən də bayram günlərində mütləq xoş sözlər danışmaq lazımdır. Salam müəllim, biz tarixə nəzər saldıq, gör ki, xanımlar üçün fallar var, üzük falı olsun, başmaq falı olsun, qapı pusta olsun. Bəs subay oğlanlar heç fala baxmırdılar mı, heç maraqlı gəlmirdi? Hər hansı bir fala baxsınlar, bir sevdikləri xanım onların qismətində var mı, yox mu? Çox maraqlıdır, sizin infeksiyanız yaxşı vaxtında tutdu. Mən elə əslində, siz 2-3 dəfə Mervan xanıma sual verdiniz ki, xanımlar xüsusən deyək ki, fal eşitməyə çıxırdılar və yaxud da ki, belə deyək, başıma atırdılar. Bəylərimiz də, cavan subay bəylərimiz də o zaman özlərinin təbii ki, gələcək həyatlarının xoş, məramlı olmasının, uğurlu olması üçün onlar da müəyyən belə deyək, addımlar atırdılar. Təbii ki, yəni, oğlanlarla qızları fərqləndirən bir cinsi təkcə məna deyil ki, düşüncələri eynidir. Bunların gələcəkdə həyatda mehriban olmaları, xoşbaxt olmaları üçün təbii ki, təkcə xanımlar kimi yox, həm də bəylər də özləri üçün xoş, məramlı sözlər eşitməyə çalışırdılar. Məsələn, bizdə də belə şey var. Düzdür, mən ondan istifadə eləməmişəm. Deyək ki, mənim uşaqlığımda, yeniyetməliyimdə tamam ayrı fikirlər olub, gəlib elə böyüdü. Amma milli adətənələrimizə daim hörmətlə yanaşan insan olmuşam. Yeri gəlmişəm. Hörmətli Mədinə xanım, mənim nəvəm Mədinə başda olmaqla digər nəvələrim sizlərə bu verilişin kollektivinə çoxlu salamlar söylədilər gələrkən və sizlərin də xahişini yerinə yetirib inşallah növbəti tədbirlərimizin birində nəvəm Mədinəni bura qonaq gətirəcəm. Burada gözləyirik. Hə, bir şeir deyər burada inşallah. Hamıza çoxlu salamları var. Nəvələr də qeyd edir. Bax bundan öncəki 2 dəfə bundan öncə, yəni 2 çərşənbə bundan öncə o çərşənbəsi olarkən biz də həyatımızdə bir o düzəltmişdik. Əvvəzdən hazırlaşmışdıq. Mən də bir babaşım, tonqal. Turlananda nəvələrim çox təəccüblə baxır ki, üç növbədə eşitmişlər. Babamız da turlanır. Təbii ki, indi mən fatalizmdən uzaq adamım, amma belə deyək, milli folklor inanclarımıza inanan insanım. Çünki insan inanarkən, insan ürəyində hər hansı bir arzu dilə tutarkən, o uca tanrının ürəyə verdiyi istəkdir. Yəni, bunu arzuların həyata keçməsini istəyirsən. Təbii ki, bu inanclarda insanlar haqlıdırlar. Elə nəvələrimə də yaxşı fikirlər aşılamışam, onlar da fikirlərində tuturlar. Baba deyir ki, sən ürəyində nə arzu tutmuşsan? Uşaqlar mənə deyir ki, mən yeri gəlmişim, deyim, mənim 5 dəfəm var. Təbii ki, deyirəm ki, mənim ən böyük arzularım sizlərin yaxşı oxuyub, gözəl, firavan, yaxşı Azərbaycanımızda daha da uğur qazanmağınız olur. Yəni, mənim istədiklərim budur. Nəvələr çox sevinirlər. Oy, baba, siz bizi çox sevirsiniz. Deyirəm, siz babanı nə qədər çox sevirsiniz? Onlar biri deyir, biri, laf balacası əlinə belə tur ki, belə deyirəm, bəs bu qədər deyir, yox bu qədər. Elə bilir ki, bu hamıdan çoxdur. Bundan əlavə siz bəyək bir fikirlər işlətdiniz ki, adətən belə inancların içərisində olub tutaq ki, deyir ki, insan tək səbir gətirir, deyir ki, bir cüt gətirir. Bu da inancdan asılıdır. Əslində, 13 rəqəmini də bizim insanlar nəs rəqəm hesab edirlər. Amma dünyada, deyək ki, elə 13 milyon, deyək ki, hər hansı bir ayın 13-ündə anadolu olan insanlar var, bəlkə də çox. Deməli, həmin insanlar nəsmi insanlardır? Bu elə deyil. Bu sadəcə bizim həyata bir baxışlarımızdır, düşüncələrimizdir.
Aynı onun için de bugün anadan olmuş Azerbaycan'daki fark eden insanlar var ki tanınmış insanlardır. Sizler kimi güzel insanlardır. İnsanlarımız onları sevir, təbiyyat onlara özünün tövbelerini verir, xalqımız tövbelerini verir. Ona göre bu cür şeylere biz sadece bunları sınasaq da, ama ürünümüzde hemşe sonunda bir xoş məramlı diləklər arzuluyoruz. Mən yenə deyirəm, bu verilişe gelmemişten önce de mən düşündüm özümü gəlirəm, yolda arabada gəlirəm, düşündüm ki doğrudan da mən bütün həm bu verilişi, həm də Kəpəz TV'ye çox sevinməyə başlamışam son bu bir ildə. Bu demək deyir ki, mən bura tez-tez dəvət olunuram, fikirlərimi deyirəm, amma görürəm ki bu televizyonun özündə bir millilik ruhu var. Mən başqa kanalda da çıxış elədim, 3-4 gün bundan öncə bax o masada əyləşmişdim, ədəbiyyatımızla bağlı Salam Qadirzadənin ışığına yığışan bir məclis idi, orada da çıxış elədim. Bu televiziyada çox böyük millilik var, buranın üzərində, aparıcılarında, sonra xırda ekskluziv biz açıqlamalar veririk. Baxıram, insanlar da, burada olan insanlar da, cavanlar da var, məni tanıyanlar da var, mən tanıdıqlarım da var. Yenə də siz də başda olmaqla bütün Kəpəz TV-nin bütün işçilərinə, onun yaradıcı kollektivinə, bu verilişin redaktoru da olmaqla, digər verilişlərin hamısına mən uğurlar diləyirəm. Bu bizim axır çərşənbəmizdə ürəyində tutduğu bütün arzuları, ailələrlə bağlı, yaradıcılıqlarla bağlı, həyatlarla bağlı, bütün arzuların həyata keçməsini arzulayıram. İnşallah mənim də arzularım var. Təbii ki, düşünürəm ki, bugün evdə biz də xoş səs eşitmək üçün iş növbədə biz Kəpəz televiziyasına şamalı ki, oradan xoş müzələr eşitək. Allahın köməkliyi ilə Azərbaycan televiziyalarının hamısı sevləndir. Baxmayaraq fərqlidir, amma biz həm də bir gəncəli kimi yox, bütünlükdə mən də bir insan kimi, ziyalı kimi Kəpəz TV-ni daha çox sevirəm. Evimizdəki insanlar da Kəpəz TV-yə daha çox baxırlar. Təbii ki, axşam da biz çalışacaq ki, həm qonşularımızdan, həm dostlarımızdan bizim həyətimizin qarşısında biz binada yaşamırıq. Orada bir tonqal qalayaq, üstündən yenə də atlanaq, hoppanaq və xoş arzularımızla yeni təqvim ilə yox, yeni təbiət ilə qədəm qoyaq inşallah. İnşallah. Çox sevindirici bir hal. Siz qeyd etdiniz ki, tonqal qalayıb özünüzdə uşaqların birlikdə atlanırsınız. Çox sevindirici bir haldır. Çünki həmişə bunu söyləyirik. Uşaqlar bizim nə etdiyimizə baxıb etdiklərimizi edirlər. Ona görə də uşaqlara yaxşı örnək lazımdır. Nəinki nəsihətə. İndi siz faktik olaraq artıq uşaqlarına bir də bu bayram havasını hiss edirsiniz deyə. Mənə gəlir ki, onlar da gələcəkdə inşallah öz nəvələri üçün də xoş bir xatirə artıq toplayırlar burada ki, biz babamızla birlikdə tonqal qalayıb sizinlə atlanırdıq. Bu da xoş bir haldır. Onların xatirəsində çox böyük izlər buraxacaq bu. Yəqin ki, şəkilini çəkiblər özlərindən. Təsəvvür edin, bizim zamanımızda o cür texnika yox idi. Amma nəvələr çəkirlər, saxlayırlar. Təsəvvür edin, onlar hələ nənə, baba olmaq yaşına çatmamışdan öncə onlar bir ailə qulacaqlar da. Yəqin ki, 10 ildən, 15 ildən sonra həmin dövrdə bunu xatırladıqsa, biz nə gözəl onların nostaljistlər yaşayacaqlar. Yəni, mənəvi olaraq da çox böyük bir dəyərdir mənə gəlir. Ona görə də bu bayramı böyüklər fikirləşməsin ki, əşi bizdən keçdi, xeyr, sizdən keçmədir, biz sizdən öyrənirik, bərabər qeyd eləmək də daha xoş olardı. Sənan, siz necə bir bəy kimi fallara baxırsınızmı, inanırsınızmı ki, bu çərşənbədə Novruzda baxılan fallara? Bayram havasında inanıram, əlbəttə ki, Novruz bayramı müqəddəs bir bayramdır. Təbii, bayram çərçivəsində fallar. Amma başqa bir faldır, müəyyən inanclar var, nə bilim, tək səbir gəldi, qara pişi keçdi, nə bilim, belə şeylər. Xoşuma gəlməyən qonşu çıxdı. Hə, xoşuma elə bir şeylər inanmıyor. Deyilər, bəx nəslikdən danışırdı. Sadəcə, xanım, onu demək istəyirəm ki, xoşuma gəlmədiyim insan qarşıma çıxanda bu havam görülür, sevmədiyim insan, bu qədər. Amma ümid edirik ki, elə bayram günlərində hər kəs hər kəsi sevər. Əlbəttə, sevər, inşallah, amma mən... Bayramımızın mənə elə gəlir ki, elə xüsusilə... Amma çalışıram, avram həmişə yüksək tutum. Səhər tezdən qalxanda bayram bu havası olsun, adi bir gün olsun musiqi ilə, yüksək enerji ilə. Əlbəttə ki, pozitiv olmaq lazımdır. Xüsusilə mənə elə gəlir ki, incisənət sahəsindəki insanlar gələ bilə xoş ağralı olsunlar ki, insanlar. Çünki həqiqətən bəzi peşələr var ki, məsələn, ona görə çətindir ki, özünün belə əhvalı pis olanda gələk xoş olsun ki, ətrafındakı insanlar da xoş ağrı ötürsün. Xanım, onu qeyd etmək istəyirəm. İncəsənət adamının haqqı yoxdur ki, istər efir vasitəsilə, istər konsert, düzü mövzudan kənara çıxıram, onun tamaşaçıya adiyyəti yoxdur. Sən kefin yaxşıdır, əhvalın, avran yaxşıdır. Sən tamaşaçıya pozitiv enerji ötürməlisən. Elə mənə gəlir ki, bayram günlərində bu hər kəsə şamil edilməlidir. Hər kəs bu havasını yüksək tutmalıdır, çalışmalıdır ki, xoş arada olsun ki, ətrafındakı insanlarda pozitiv enerji ötürsün. Bizim daha bir qonağımız var, Aslan Gedəbəyli, saz ifaçısı. İstəyirəm qonağımızı dəvət eləyək. Xoş gəlmişsiniz, çərşənbəniz mübarək. Buyurun. Gözəl ifalarınızı eşidəcəyik. Əyləşin zəhmət olmasa istəyir, sonra hələ ki, ifamız yoxdursa. Necəsiz, soy adınızdan deyə bilərik ki, Gədəbəydənsiz.
Sizin oralarda necə qeyd olunur? Bax, İlahır Çərşənbə, Novruz Bayramı seçən, xüsusi elə fərqləndirən əsas nədir? Mikrofonu. Salam edirəm hər bir kəsi. Ekran qarşısında yerləşən tamaşaçılar salam edirəm. Novruz bayramınız mübarək olsun. Gədəbəyə çox gözəl qar yağıb. Gədəbəydə istədiyiniz kimi çox gözəl. Sazınızı yerə qoymaq istəmirsiniz? İstəyirsiniz bir rahat yer tapaq sizin sazınız, olar mı? Siz danışın, xatirələrinizi paylaşın, mənə əmanət eləyə bilərsiniz. Gədəbəydə çox gözəl hava var. Həm yerdə bugün bayram günüdür. Bütün Azərbaycan xalqının bayramı mübarək olsun. Təbrik edirəm. Həm bayram günüdür, həm də gözəl qar yağıb Gədəbəyə və Gədəbəydə qar yağıb. Bəli. Nə gözəl. Çox gözəl qar yağıb. Ruzi bərəkətdir. O qəribədir ki, ruzi bərəkət deyirlər bəli qaram. Biz baharı qarşılayanda Gədəbəydə qar yağır. Bir neçə il bundan öncə, hətta 21 martda qar yağmışdı, mən xatırlayıram, bir neçə il bayram hədiyyəsi. Hə. Bu Gədəbəylilər üçün gəli bizim üçün də gətirərdiniz qarı. Biz səs ki, ərməyəcək bizim üçün də xoş olardı. Xatirələrinizi bizimlə paylaşarsınız. Hal-hazırda qısa bir fasiləmiz var. Fasiləyə keçid alaq, ona kimdə sazımıza yer eləyək. Davam eləyəcəyik. Gel bu ev.
Çoban Aslanlı ifasında güzel bir musiqi parçasını dinledik ve kaldığımız yerden devam edirik. Aslan bize bəhs edirdi ki, Gədəbəydə necə qeyd edirlər? Yaş itibarıyla bilmirəm. Artıq yəqin ki, yavaş-yavaş bayaq Salman müəllim qeyd edir ki, biz 12-13 yaşımıza çatdıq da, dedi, biz böyük uşaqlara yer verdik. Yəqin ki, sizdə də o vəziyyətdir. Uşaqların yol göstərirsiniz. Belə deyək, o fikrə çatmışıq. Mən elə gəlir ki, laf belə 27 yaşına kimi, 16-17 yaşına can, insanlar bax, uşaqlıq hislərindən qalmamalıdır. Bəli. İnsan uşaq olanı tez böyümək istəyir. O zamanın tərəfləri bunu edirdi. Hə, amma indi arzulayıram. 17-16 yaşına kimi, orta məktəbi bitirənə zənnin girənəcə bu uşaqlıq nostalgiyalarında yaşamaq lazım, uşaqlıq xatirələrindən başqa həm də o işlərin içərisində bir havası, o günləri yaşamaq lazımdır. Mən neçə yaşa kimi bu çərşənbələri xüsusilə qeyd eləmisiniz, oyunlar oynamısınız, nə bilim fal baxmısınız mı, baxmamısınız mı bilmirəm. Nə bilim, o hardasa 10 yaş, 11 yaş belə arası. Bu dəqiqə özünü 10 yaşın keçəndən sonra böyük sayır artıq ya. Bu dəqiqənin özündə Gədəbəydə baxırsan, balaca uşaqlar əlində sumka, bayram havası belə necə deyim, evlərə gedirlər, bayram payı alırlar, belə, nə bilim. Baca-baca payı verdik biz uşaq vaxtı. Qapın deyilə bizim bayram payımızı verin, elə deyil? Bəli, elə. Bəs elə bir adət ənənəniz var mı ki, məsələn, Gəncədə, digər bölgələrimizdə baxana deyirsiniz ki, bizdə bu adət ənənə yoxdur və yaxud da sizdə elə bir adət ənənə var mı ki, biz onu icra etdik? Hər ənənin özünə görə bir adət ənənəsi var, indi hər rayonun özünə görə. Gədəbəydə lap bir başqa bir adət ənənədir, yəni belə. Gədəbəydə olan çox gözəl bir adət ənənə var, yəni uşaqlar, böyüklər, hamı çox gözəl bir bayram keçirir. Baxılan fallardan necə istifadə eləmişsiniz heç? Mən eləməmişəm istifadə, yəni eləyən var. Yəni bayram fallarından gedir də söhbət təbii ki. Eləyən var, amma mən eləməmişəm. Əvvəllər belə bir adət ənənəmiz var imiş ki, xanımlar gedirmiş bulaq başından su götürməyə. İndi universitetlərin qarşısına bəylər düzülürlər, qız bəyənəndə, gəyib universitet qarşısına bəyənirlər. O vaxtda bulaq başından qızlar bəyənirlərmiş. Belə adətən hələ var mı Gədəbəydə, yoxsa sizə toy disklərinə filan baxırsınız, ana kimi məsləhət gördü onunla? Yox, elə adətən bu dəqiqə yoxdur. Qız gördü, qız bəyəndi yoxdur. Yoxdur. Subay oğlanlar harda necə bəyənirsiniz? Öz bəyəndiyiniz xanımdır, Allah qismət elədi elədi. O vaxtın devri yoxdur da, bu elə zamana gəlib ki, indi telefon çıxıb. Yani. Telefonla tapırsınız. Telefonda bəyənirlər ha qızı. Deməli, Mədinə xanım, mən çox üzr istəyirəm. Deməli, bizim körpəlik dövrümüz, yeniyetməlik dövrümüz, məncə daha tam taraflı keçib. Ola bilsin, bugün o internet əsri bizim gənclərin, cavanların, xüsusən mənim nəvələrimin. Bizdən haqqı mənim o balaca nəvəm var, İbrahim. 4 yaşı var, onun əlindən telefonu almaq olmur. Deyəndə deyir, baba, məni sevmiyorlar. Hamısı mənim telefonu əlimdən aldı. Məni anam qoymur, atam qoymur bundan məşğul olam. Telefonu versin, elə bilir ki, bunu daha çox sevmiş olur. Amma bilirsinizmi, o hissləri yaşamaq lazımdır, Aslan bəy. Yəni, Mədinə xanım gözəl suallar verir ki, ölkənin müxtəlif bölgələrində elə bir adətlər var ki, tutaq ki, Gəncəmizdə yoxdur və yaxud da orada var. Bizdə var, orada yoxdur. Belə adətənələr var. Fərqli adətlər var. Amma bütövlükdə hamısı ab hava, aura eynidir. Yəni bütün hamısı əhval rüyası Noruza köklənir. Məsələn, mən Qax bölgəsində olmuşam, deyək ki, Şimal Qərb bölgəsində, sonra Cənub bölgəsində olmuşam, toylarda olmuşam, tədbirlərdə, hətta birində Noruz bayramında olmuşam. Deyək ki, Cənub bölgəsində Noruz bayramı günü insanlar bir yerə yığışardılar və hər hansı bir əşyamı deyim, bilmirəm, üzr istəyirəm də, qoyun başı ya dana başı kəsirlər, onu qoyurdular ağacın başına ən yüksək yerdə. Aşağıdan hamına bir güllə atırdı. Mən soruşdum ki, bu nə adət ənənədir? Dedilər, biz elə bir şey düşməni lənətləyirik. Yəni, kim onu, o qoyun başını, ağacın başındakini güllə ilə daha yaxşı vursa... Amma ətini yiyirlər o qoyununda, o var. Bilirsiniz nədir? Ətini yiyirlər də qoyun. Yəqin ki, yox, onun belə deyək, skelet olub. Mən o vaxt oradan gördüm, yəni onun aslığını görməmişdim. İndi əti, yiyilən əti, yəni təzə kəsilmiş qoyun başını və yaxud da inək başını ora qoymazlar ki, yəqin onun skeleti olub ora vururlar. Hesab edilir ki, belə də, onu bir hədəf. Kimi düşməni, kim həmin hədəf vuranda onu daha çox alqışlayırdılar, düşmənə nifrətini bildirirdilər. O zamanlar, mən hələ o zaman olarkən heç bu Qarabağ münaqişəsi zat yox idi, amma Azərbaycan xalqında belə deyək, kin, küdürət olmasa da, təbii ki, o vaxtda adlar çəkilərdi belə. Baxmayaraq, ermənilər, bəyək, Kənan bəy dedi ki, özüdən kənara çıxmaq, bizə qarşı həmişə özlərinin milli mentalitetində nifrət hissini oyadıblar.
Ama bizde çok təsikolları olmuyor. Biz de düşmanımız tanımalıydık. Ocağımızın başında onlara kulluq etmişik, ocağımızın başında onlara her şeyle vermişik. Yani bu cür adetler olur. Cədəbəydə, Qaxda da mesela müxtəlif adet ənəllər var. Ama bütünlükdə ölkənin bütün bölgələrində bizim xalqlarımız, etnik xalqlarımız o cümlədən unitar dövlət olarak bizim əsasən Azərbaycanda yaşayan əsasən Türk xalqları hamısı eyni fikirdə olublar. Bütün bayramı xoş əhval-ruhiyyədə keçirməyə çalışıblar. Bulan səsləri ləzgisi də, kürdü də, avarı da, talışı da, hamısı da Azərbaycan xalqının xırda etnik xalqları olsa da adət ənəllərimiz bir olub, birimizə qız vermişik, qız almışıq, çox yaxın olmuşuq. Bu qız bəyənmə, qız gördü adət ənəllərimiz ki var idi. Bunların da öz bir ləzzət var idi. İndi aslan da qeyd elədiyi kimi. Hələ analarımızın gedib toy diskini gətirib qız bəyəndirməyə də şükürlüydü. İndi heç o da yoxdur. Heç ana qarışmır deyir. Vallah nə bilmək. İndi internet hansını birinə bəyəndirir də aslan bəyəndirir. Qız oğlanı bəyənir, oğlan qızı bəyənir. Xasiyyətləri tutur ya Allah. Bir elçiliyə getmək alanda gəlirlər ki, ata-ana get elçiliyə. Bu gün sabah hələ internet vasitəsilə göndərəcəklər. Oğul anası yazacaq ki, gəlir sizə. Oturub gözləmirlər. Görəsən bu qızı mənə verəcəklər. O həyəcan da yoxdur. O həyəcan da yoxdur. Heç o vaxt ki, mən düşünürəm ki, o vaxt ki, əslində inanclar çoxdur. Bu fallar filan çoxdur. Amma günümüzə gəlib bu bir iki fal ki var, üzük falı, nə bilim, başmaq attı, qapı da dinləmək. Yəni günümüzə bax düşünürəm ki 3-4 anca gəlib çıxıb. Amma şəxsən mən çox özləyirəm ki kaş ki onların hamısı gəlib bu günümüzə çataydı. Bəli. Daha maraqlı olardı. Daha zəngin olardı elə bayram. Məsələn o vaxtlar mənim təxmin elə bilə yadıma gəlir. Bayaq Səma müəllimindən də soruşdum ki şal bacadan şal attı deyə belə bir adət var imiş. Qurşaq şəxsən sallama. Daha indi o da yoxdur. Yəni düşünürəm ki kaş ki olaydı onların hamısı. Maraqlı olardı elə deyil mi? Əvvəllər yaxşı imiş. Belə qız da həssiyyətlən bir gözləyirmiş. Sevgilisinin yolunu, oğlan cananını. Yani, o vaxt daha maraqlıymış. İndi hamısı Instagramla həll eləyirlər də. Aslanın özü Instagram vasitəsi öz məharətini göstərir, potensialını nümayiş elətdirir. Instagram cəhətdən naxşı yaxşı gəlib. Hiç soruşmuruq, subayçılıqdır, nişanlılı, evli subayçılıqdır. Subay. Instagramda belə yaxşı qız yox idi, tapırsan. Nə məsələdir? Vəssalam, dilimizə düşdü də. İndi efirin axırına kimi Instagramdan bəhs eləyəcəyik Aslandan. Qısa bir fasiləmiz var. Aslan bir yaxşı dərindən nəfəs alsın. Heç özü də gözləmirdi ki, belə suallar olar. Fasilədən sonra qaldığımız yerdən davam eləyəcəyik.
təşəkkür edirik Aslan Gedəbəylinin ifasında. Minnətdarıq. Nə oldu Aslan? Şikayətçi, şikayətçi başlayın. Qoy, qardaş, ver, aparaq. Narahatımı biləm, çörək ağacı. Çıxartmaq istəyirsən, hə? İfan olmayacaq? Olacaq, hə, yaxşı ver, heç nə can sağlığı. Sizə əmanət edirik Aslanın çörək ağacını. Aslan ifası da yerinə düşdü, o qədər gözəl. İfaçıdır, saz elə Aslan ifa eləyəndə onu xatırlayıram. Xüsusilə sanki Novruz bayramında bu qədimliyi insan axtarır. Adi studiyamızda da olsun, yeri gəlmişkən əziyyətə keçən hər kəsə təşəkkürümüzü bildirir. Studiyamızda da elə bayram avı havası var. Heç mən bilmirdim ki, studiyamız bu qədər böyükdür. Elə bildim, hər hansı bir əşyanı çıxarıb, sonra baxdım, yox, əslində hər şey yerində, sadəcə studiya böyük görsənir. Təşəkkür edirik əziyyətə keçən hər kəsə. Gözəl tərtibat var, maşallah. Bəli, bizdə də bu tarixilik xüsusilə xalçalarda necə özünü əks etdirir? Təpəsini seçilir də həmişə maraqlı ab havalarından, gözəl verilişlərindən, həqiqətən də. Gəncəmizin fəxridir Kəpəstili. Təşəkkür edirik, minnətdarıq. Daha bir təşəkkürlərimiz var. Gözəl gül dəstəsinə görə, daim bizə dəstək olduğuna görə Xarı Bülbül Gül Salonuna, Şeyx Bahəddin küçəsində 35 ünvanında yerləşir bildiyiniz kimi Xarı Bülbül Gül Salonu və artıq mağazalar şəbəkəsi olaraq fəaliyyət göstərir. Bu da öz növbəsində sübut edir ki, uzun illər çalışmaqla birlikdə, təbii ki, uzun illər çalışmağın da əsas mənə elə gəlir ki, məqsədi odur ki, insanlar sevir, bəyənir, məhz buna görə uzun müddət fəaliyyət göstərə bilər və bir daha mağaza şəbəkəsi şəklində fəaliyyət göstərməsə bunu sübut edir öz bərabərində ki, daim sevilir, seçilir və fərqlənir Xarı Bülbül Gül Salonu. Demək ki, sadəcə gözəl gül buketləri deyil, digər xidmətləri də var. Çox danışa bilərəm bu haqda, amma ən yaxşısı Aslan demiş, Instagramdan özünüz daxil olun Xarı Bülbül Gül Salonunun səhifəsinə, oradakı gözəllikləri öz gözlərinizlə görün. Əlaqə nömrəsini xatırladım, ola bilsin ki, bayram günlərində əzizlərinizi, yaxınlarınızı sevindirmək istəyirsiniz. 075-560-21-21, 055-266-27-77, 022-266-66-62 əlaqə nömrəsinə zəng edərək, siz də elə bayram abu havalı hədiyəliklər sifariş edə bilərsiniz. Ünvana çatdırılma var, təşəkkür edirik bir daha bütün kollektivə və elə çərşənbə İlaxır çərşənbələrini də təbrik edirik. Və daha bir təşəkkürümsə geyimə görə Lady Shar'ın mağazasınadır. Lady Shar mağazalar şəbəkəsi bilirsiniz ki, artıq uzun illərdə ölkəmizdə fəaliyyət göstərir. Bayaq da qeyd etdiyim kimi şəbəkə şəkildə fəaliyyət göstərirsə, deməli sevilir, tələb var. Gəncədə isə Gəncə Mall 2-ci mərtəbədə öz fəaliyyətini davam etdirir Lady Shar'ın. Minnətdarlığımızı bildiririk. Kollektiv yenilənib, xeyirli olsun deyirik. Bayramınız mübarək. Və ümid edirik ki, belə gözəl geyimlərin sayı da çoxalar. Təbii ki, üstündəki bu kəlağayı isə bizim əməkdaşımız Turanədəndir. Firuzə xanım, sizə də təşəkkür edirəm. Turaniyə də təşkil etdiyinizə görə sizə, hədiyyə etdiyinə görə bir günlük Turaniyə minnətdarlığımı bildirirəm və qaldığımız yerdən davam edirik. Adət ənənələrimizdən bəhs edirik. Çox izləyicimiz var ki, mən düşünürəm ki, fikirlərini də bizlə paylaşmaq istəyə bilərlər. Adətən olur da deyir, ayox, o belə deyildi bu adətən, nə fərqi idi və s. və yaxud, əslində bizə necə gəlib çatırsa, biz necə görürüksə ondan bəhs edirik. Sizin də dəyişiklik etmək, əlavə etmək kimi fikriniz varsa 022-264-1212 əlaqə nömrəsinə zənglərinizi gözləyir və yaxud da İnstagram sosial şəbəkəsindən sabahin.nmc yazaraq səhifəmizə keçid alıb yazıb göndərə bilərsiniz ki, sizə necədir vəziyyət, adət, ənənələr. Aslan elə Instagramdan bəhs edir, Salman müəllim artıq hətta Gedəbəydə belə hansı adət ənənələr var, ondan da bizə xəbər verdi. Yeri gəlmiş ki, siz bayaqlar dediniz heyvanın başı məsələsi. İndi bilmirəm, gəlir mən də nənəmdən soruşum. Mən xatırlarım, biz uşaq olanda nənəm gəlin darvazasında var idi, qurudulmuş bir kəllə idi. İndi onun mənası, indi bilmirəm, düşməni pisləməkdir, mənfi hər hansı bir gücümü uzaqlaşdırmaqdır, amma xatırlayıram ki, biz uşaq olanda var idi. Bax, o ikinci fikriniz uyğun gəlir, o mənfi gücləri, o negatif belə deyək, hissləri insan özündən uzaqlaşdırmağa çalışardı da. Biz, bayaq Kənan bəy çox düzgün vurguladı, yəni bugünkü gündə əslində biz bütün pozitiv əhval rühiyyəmizi birimiz aşılamalıyıq. Keçmiş adətlərimizə misal çəkərkən mən dedim ki, həmin gün insanlar, yəni o gənclər, yeni etmələr, hətta bir-birini bəyənən oğlan və qızlar olurdu. Sonradan bir-birindən qohumluğun ən yüksək zirvəsi olan şirvəli qohumlar olurdu. Məsələn, mən uşaqlıq dostum bugün dəyərli bir Cəfər müəllim var. Onun çox üzr istəyirəm, milli adət-ənələrimiz olan oğlunun kirvəsiyəm. Bugün də ailəmizin dostu o qədər yüksək səviyyədə olur ki, o Bakıda yaşayır. Mən də deyək ki, günümün çoxu Gəncədə keçir, amma Bakıda olsam da əsasən Gəncədə fəaliyyətimi Gəncədə davam etdirəm. Amma birimizdən qohumumuz davam edir. Yeri gəlmişdim, bu 30 şəhbənizdə birimizə qonaqla getdik. Onun üçün də deyirəm, əzizim, bax bu cür sizlərlə o dəyərli
sənətimizin gözəl ifasılarından, gözəl insanlarla bir məclisdə oturan məni kimi asakal bir insanın oturması çox dəyərlidir. Bunun tərtibatı bir olmalı, həm də bizim əhval rüyamızı yüksəldir. Mənim özümün də əhvalım çox yüksək səviyyədə olur. Yəni belə musiqili bir verilişdə iştirak etmək, amma həm də bizim milli dəyərlərimizə uyğun olaraq yenə də o keçmiş adət-ənənələrimizi, milli dəyərlərimizi biz yaşatmalıyıq. Sizdən öncə burada bir neçə məclislər olub, o tədbirlərin birində də biz demişik ki, biz Avropanın qoyduğu dəyərləri, müəyyən dəyərləri qəbul edə bilərik. Onları hətta yüksəldə bilərik. Bizdəki dəyərlər Avropadan çox-çox öncədən olub. Mən bunu fikirləndə demişəm sizə. Yalnızca Yəlbi xanım. Amma biz milli adətlərimizi nə qədər inkişaf elətdirsək, nə qədər onları yaşatsaq, gələcək nəslimizin daha çox aşılasaq, yeri gəlmişən mənim nəvələrim səndən çox kiçikdir. Elədir? Ən böyük nəvəmin 10 yaşı var. Ən böyük nəvəmin 10 yaşı var. Amma onlara həmin o milli adət ənələri aşılayıram. Sən Azərbaycanımızın ən gözəl güşəsi olan Gədəbəydə dünyaya gəlmişsən yəqin. Bugün gəncə yaşayırsansa, o adət ənələrin də bir qismini yaşatmalısan özündə ki, səndən sonra da bizim nəslimizin, sən də bizim nəslin, bizim belə deyək, millətimizin davamçılarından, artılarından biri olmasın. Ona görə də bu adət ənələri yaşatmaq lazımdır. Bəq, həm Mehriban xanım dedi, dəyərli Kənan bəy dedi, bu adət-ənənələr nə qədər yaşadıqsa, millətimiz yaşayır, dövlətimiz yaşayır, Azərbaycanımızın adət-ənənələri yaşayır və milli mentalitetimiz yaşayır. Biz şərqin ən yüksək səviyyəli bir dövlətiyik. Müstəqil olandan sonra görürsünüz, bayramımız nə qədər gözəl əhval-ruhiyyədə keçiririk. Bu Noruz bayramları çox yüksək səviyyədə qeyd olunur. Sovetlərin birliyin dövründə Noruz bayramı baxmayaraq insanlar tərəfindən sevə-sevə qeyd olunsa da, həmin o qanlı qadağalı günlərdə. Amma həmin günləri keçirdik, keçirdik. Amma bugün müstəqillik dövrümüzdə bunlara tam şərait yaradılıb. Bu günlər üçün gözəl, amma biz adət-ənənələrimizi yaddan çıxartmağı belə deyək, özümüzə yaxın buraxmamalıyıq. O sazı siz nə üçün çalırsınız? Buyurun. Deməli, müəllimin sözünə bir qüvvət, gözəl bir fikir. Bu günlərimizi biz ulu öndərimizə borçluyuq. Bax, bu cür müstəqil yaşayırıq, demokratik bir ölkədə yaşayırıq, doğrudan da. Sovetin qanunları tamam başqa, müstəqilliyimiz tamam başqa. Həqiqətən istədiyimiz kimi insanlar yaşayır, bayramlarını qeyd eləyir, bir-birindən gözəl insanlar, qohumlar bir-birini yad eləyir. Bundan gözəlinə Azərbaycan günü gündən çiçəklənir, həqiqətən. İnsanların əhval-ruhiyyəsi gözəl, çox gözəl bir zəmanədə. Ölkəmiz çox gözəldir. Bəli, bahar yaraşır, Azərbaycana çiçəklənmək yaraşır, Azərbaycana gözəl-gözəl bayramlar yaraşır, budur. Milli folklorumuzda da bir ifadələr var, daim məşrədərdilər onun. Gəldi son çərşənbələr, hasil oldu diləklər. Yəni bizim diləklərimiz də hasil olsun, diləklərimiz həyata keçsin. Amin. Siz gənclərin də, bizim yaradıcı kollektivin də, xalqımızın da, millətimiz də ən gözəl günləri birbirimizə aşılamaqla biz təbii ki, çalışmalıyıq ki, milli adət-ənənələrimizə yaşasın. O milli adət-ənənələrimizdən biri də məhz bu Noruz çərşənbələri, o 4 ki, ünsür ki var, onları yaşatmalıyıq. Bu kanal, o birisi çərşənbəni də qeyd edib gərək ki. Məndən də bir ekskluzi müsahibə aldılar yel çərşənbəsi haqqında, o çərşənbəsi haqqında. Mən ona görə deyirəm ki, Kəpəz kanalımız o qədər milli dəyərlərə söykənir ki, o qədər milli dəyərlər üzrünə yaşadır ki, bu kanal. Ona görə də bu kanalı mən daha çox sevməyə başladım. Bax, mərək sevirdim. İndi nəvəm demişkən, indi tamam özləyirəm, indi bu kanalı çox sevirəm mən. Ona görə deyirəm, adət-ənənələrimiz yaşadıqsa, millətimiz yaşayacaq, dövlətimiz yaşayacaq təbii ki. Asadir görsən, hamı mənə baxaraq danışır, nə məsələdir? Yox, bir ən gənc üzvümüz kimi, nümayəndəmiz kimi biz qonaqlarımız içərsə sənə müraciət edirik ki, yəni böyüklərimizdən sonra təbii ki, gənclərimizə keçir estafet necə deyərlər, siz təbliğ eləməlisiniz. Siz yenə hər birimiz gənc olaraq. Bayaqları müəllimin sözünə dəyəri ziyalımız qeyd elədi ki, həqiqətən qohumlar bir-birini, bax bunun özəlliyi bundandır. Toy olanda insanlar bir-birini axtarır. Toy olanda İraq olsun, nə bilim, yas mərasimlərində, həmin uzaq olsun. Tək xeyir işlər olsun. Tək xeyir iş olsun, amma ki bayramda qohumlar bir-birini axtarmaq, bundan gözəlinə adətən. Elə əslində bu haqda da soruşacaqdım ki, bayram günlərində xüsusilə ailə böyüklərinə ziyarət var. Bəli, gidib yad etməliyik. Çox gözəl adət. Bax, amma bir məsələ də var. Hara gedir, istəyir, yəli dolu gedir. Xüsusilə, Mehriban xanım, xanımları iş düşür bu məsələdə də ki, bir, nə bilim, deyir ki, yox, ümumiyyətcə, normal günlərdə qonaq gedəndə istəmirsən, əli boş gedirsən. Xüsusilə, bayram günlərində istəyirsən ki, daha yaxşı belə xonçanla seçiləsən, qəşək belə əli dolu gedəsən. Gedirsiniz mi böyüklərinizi ziyarətə və necə gedirsiniz? Allah hər birimizin valideynimizi qorusun. Amin. Anam izləyir bizi, anamın əllərindən öpürəm. Anam mənlə yaşayır. Biz də salamlayırıq, bayramda təbrik edirik.
Allah analarımız sağlasın. Mənim atam dünyasını dəyişib, mən çox uşaq yaşlarımda ölənlərdən baxıram. Məkan cənnət olsun. Mənim anam, böyüyüm anamdır. Anam da məndən yaşayır. Ona görə bizə gəlirlər. İki qardaşım var, bizə gəlirlər. Amma çünki böyük sizdədir. Hə, böyük bizdədir. Ona görə amma bir şey var ki, onlar gəlmədən öncə, onlar gəlmədən öncə mən bibiyəm. Mən iki qardaşımın Maşallah. Allah sağlasın. İki qardaşımın ikisini də evi üçün bir balaca bir xonça hazırlayıram. Üz istəyirəm, oğlumu da alıram yanıma. Gedirəm birinci bibi kimi onları təbrik edirəm. Təbii ki, çox vaxtı bayram vaxtları evdə oluram, əgər evdəyəmsə. Gedirəm onları təbrik edirəm. Axşam sınıfı onlar bizə gəlirlər. Mütləq anam, anamı. Həm də mənim anamın martın 21-i bizdə iki qat bayramda ad günü də anamın. İndidən təbrik edirəm. Öncədən təbrik edirəm anamı efir vasitəsilə də. Bizdə iki qat bayram olduğuna görə mütləq gəlirlər. Gələsi deyildilərsə belə gəlirlər. Mehriban xanım, onu da qeyd edeyim ki, Mehriban xanım çox gözəl müəllimə, ziyalı bir anası var. Mən də salamlayıram, əllərindən öpürəm. Çox gözəl insandır. Salamlarımı yetirirəm buradan. Bəli, qeyd elədiniz ki, siz özünüz hədiyə ilə, pay ilə gedirsiniz. Bu da müsbət bir haldır. Mənə elə gəlir ki, bəzi böyüklərimizin bu xüsusiyyət var da. Deyir ki, elə ancaq bizə gəlsinlər, ancaq əl dolu gəlsinlər. Düz nənənin, babanın, böyüklərimizin payından yoxdur. Həmişə deyirəm, çöp adam misalı. Gedirsən çöp adam kimi, qaydanda çöp adam qarnı işib. Yəni, nənə baba evindən gəlində mütləq şəkildə elə olurdu. Heç vaxt sən ac ya da belə əli boş getmirsən. Amma mənə elə gəlir ki, yeri gəlir böyüklərimiz də ziyarət eləmədi, müəyyən bir yaş edərsə. Siz bibi kimi gedirsiniz, bunun özü də müsbət bir haldır. Mən bibiyəm, onların gözləri uşaqdır da, gözləri yoldu gözləyir. Əminəm, bibilərini çox istəyirlər. Bayram var da, hə, mən çox istəyirlər. Bayramda iki qat çox istəyirlər sizi. Bayram hədiyələrindən gedirsiniz, sizi səbirsizliklə gözləyirlər. Baxma da, uşaqdır, gözləri yolda olar ki, adı üstündə uşaq. Bəli, bu bayramın mən elə gəlir ki, ən yaxşı xüsusiyyət odur ki, gərək qəlblər sevinsin, küsünlər barışsın və xoş, firavan bir mühitdə bayram qeyd olunsun. Sizə də belə gözəl, xoş bayramlar diləyərək qısa bir fasiyə keçid alırıq. Təşəkkür edirik sana, minnətdarı, xoş, bu havalı ifa üçün heç kəsin qəlbi yaralı olmasın, hələ yardan heç olmasın. Bəli, bəli, heç vaxt, heç kim yardan ayrı olmasın, bayramdır, sevənlər qovuşsun. Hər zaman biz müğənnilər də, musiqiçilər də gedək sevənlərin məclisində, toylarında oxuyaq. Belə ən çox diləyən sevənlərin qovuşmağın elə ifaçılardır. Bəli, bəli, müğənnilər ən gözəl insanlar, ən gözəl niyyətli insanlar müğənnilərdir. Hələ, mən onu da qeyd edim ki, Mədinə xanım, indi ölkədə biraz virusla dünyada bağlı. Dünyada belə deyək ki, biraz çətin günlər keçiririk, amma tədbirlər də alınır. Amma mən onu deyirəm ki, insan gərək pozitiv düşünə. Nə bilim, xəstəlikdir, düzdür, gigiyenaya riayət etmək lazımdır təmizliyə. Amma yeyin üçün bayramdır, istirahət edin. Bəli, bayram günlərində ümid edirik ki, bizə təşvişə salan məqamlar da bayram ziyarətlərimizdən bizə geri qoymayacaq. Böyüklərimizi ziyarət, tədbirlərimizi alaq mən elə gəlir. Heç bir problem yoxdur. İnşallah hər şeydə daha da yaxşı olacaq. Baharın gəlişi ümid edirik ki, bütün problemləri öz axarında aparsın. Çıxan günəş elə bütün problemlərimizin üzərinə elə günəş kimi doğsun, nur kimi doğsun. Bəli, elə adət ənənələrdən bəhs edirik, uşaqlıq illərindən bəhs edirik ki, Mehriban xanım da söylədi ki, özü xonça tərtib edir, görüşə gedir. Bir böyük kimi fikirləşirəm ki, Salman müəllim, sizin də evinizə qonaq gələnlər olur, nəvələr də boldu, maşallah, amma sizə nəvələr boldu, daha çox sizdən gedəcək də nəvələrə, yox? Təbii, elədir. Bilirsiniz, nədir? Bir, mənim özümün düşüncələrimə görə biz evdə bu bayram ərəfəsində oturub doğmalarımızı, əzlərimizin gəlməsini gözləməməliyik. Mən elə bilirəm ki, bizi sevənlər bu yaşımızda bizi özlərinin evində görmək və onları ziyarət etməyi daha çox sevirlər. Məsələn, deyək ki, indi mənim Allah rəhmət etsin, dünyasını dəyişmiş bacım da, qardaşım da var, onların evlatları var. Hamısı evlatlar deyək ki, 35-40 yaşında, 30 yaşında da evlatlar var, onların da evlatları var. Amma zaman-zaman tez-tez zəng edirlər. Biri əmi deyir, biri dayı deyir, bizim evə gəlmirsən. Deyirəm, ay bala, iki həftə bundan qabaq sizdə olmadın mı? Mən elə düşünürəm ki, bu qohumlarımın, doğmalarımın evlərinə getdikcə onlara çox üzr istəyirəm. Hörmətli Mədinə xanım dediyi kimi, daha çox hədiyələrdən çox onları bizim gəlməyimiz maraqlandırır. Yəni, Allah sizə ömür versin, siz də özünüzün məni kimi ixtiyar evinizə
yaşınıza gəlib çatasınız inşallah. Həmir devirdə yaşamaq daha böyük şərəfdir, daha böyük insana məsuliyyət verir. Bu yaşda insanların gənclikdə, orta yaşında duyğuları olursa da, amma yaşlı devrində qayğılardan, müəyyən qayğılardan azad olsa da, amma düşüncəsi daha genişdir. Mən deyək ki, indi qızımın evinə getməyimi qızım çox istəyir. Deyək ki, qızım deyir bizə gəl, oğlum deyir gəl. Mənim sizə demişəm də, bir evdə də bir 9 sinif oxuyan Allahın verdiyi sonradan bir pay var. Evdə də bir evladım var. Ondan onu da maraqlandırır ki, əsasən deyir ki, ata bu gün deyək ki, biz sevinclə gedirik, yolsa səvərclə gedirik. Elədir, özünü düşünmür, deyir, mən bəlkə olar bura gəlir. O cümlədən bacım olanları, bacım qızları və geri gəlmişim, buradan deyim ki, bizim Resulxamızın tanınmış xalq arası Pərvanə Qurbanlı da məhz demişdim, axı, mənim bacım qızıdır. O günü mənə zəng eləyir ki, daha bir dəfə də sən bizə gəl də, deyirəm, maşallah, səni bütün Azərbaycan ziyarət edir, deyir, yox, sənin gəlməyin mənim üçün vacibdir. Buradan bütün insanların, Azərbaycanın bütün vətəndaşlarını, xüsusən də məni kimi ağsaqqalları təbrik edirəm, onlara uzun ömür can sağlığı arzu edirəm ki, qoy mehriban olsunlar, əzlərinlə, doğmalarla, onların qapısına daha çox getməyə çalışsınlar. Və siz dediyiniz kimi, ki, yox ki, gözləsinlər ki, görək bunları kimlər ziyarət edir. Yox, bizim özümüz getməliyik. Biz özümüz, yəni süfrəmiz dolu olsa da, biz o insanların, o bizi sevən insanların qapısına çox getməliyik ki, onlar daha çox bunları istəyirlər. Bunların özlərində daha çox, belə deyək, pozitiv əhval ruhə oyadırlar. Çünki ağsaqqalları görmək, doğmalarını görmək. Mən indi bütün ağsaqqallara evlatları, doğmaları tərəfindən sevməyə arzulayıram. Mən çünki nəsil Nəcəbətimiz, evlatlarımız tərəfindən sevilirəm deyən istəyirəm, mən də onları sevindirəm. Hər birinizə sizə də hər birinizə mənə qədər ixtiyar yaşında olub, evlatlarınızı sevməyə, doğmalarını sevməyə arzulayıram. Onlarla bir yerdə bu əziz bayramlarda şənləməyə arzulayıram. Təşəkkür edirik biz də xoş arzularınız üçün minnətdarıq. Sənan, gedəcəyiniz yer var bugün? Yoxsa bayram axşamını gözləyirsiniz? Bəli, bəli. Mən bilirəm bir çox adət-ənənələrimizi, amma bilmirəm günü-günün necə olmalıdır. Misal üçün, bundan əvvəlki çərşənbədə deyirəm fal baxmaq, deyilir ki, yox, falı ya bayram axşamı baxırsan, ya son çərşənbədə, yaxud da hər bölürlər. Mən bildiyimə görə yalnız axır çərşənbədə, elə axır çərşənbədə, bəli, bayramda deyil. Mən elə bildim ki, hər çərşənbə, misal üçün, öz falı var. İndi qonaq ziyarətinə getməyin bilmirəm, vaxtı, zamanı varmı, xüsusilə bayram ziyarətinə, yəqin ki, elə çərşənbədə getmək yaxşıdır ki, bayram günü hamı öz evində keçirsin. Bəli, axşam hamı öz evində olmalıdır. Gündüz qeyb qohumları ziyarət etməlidir. Axşam mən gördüyümü də deyirəm, valla. Yəni, axşam hamı süfrə başında olmalıdır. Ailə üzvləri. Bəli, ailə üzvlərindən bir gəl. Mən ondan razıyam. Çünki qohumlar da gələ bilər. Günüz vaxtı, baxdın nə qədərdir, geç ziyarət elə. Amma axşam hamı süfrə başında olmalıdır. Çünki ən müqəddəs bayramlardan biridir. Valideynlərimin dediyinə, böyüklərin dediyinə görə hamı süfrə başında olmalıdır. İl axır çərşənbə deyildiyinə görə hər zaman əzizlərinin yanında olasan. Ona görə. Fərdisə bundan da bir kainətə mesaj göndərmiş olur. Bəli, bəli. Mən bir fikir əlavə etmək istəyirəm. Yəni, təbii ki, yaşıma uyğun olur, yəqin ki, dünyaya görüşümdə biraz artıqdır. Tamamilə doğrudur öz evində. Məsələn, belə deyək də, evində oturdun, süfrəni açdın, özünün gələcəyi üçün xoş arzu diləklərini həyata keçirdin. Bir tikə yaradan verdiyi çörətə gedin və sonradan gedib 15 dəqiqədə, 10 dəqiqədə şəxsən mənə eləyirəm. Ailərimlə bir yerdə gedirəm, tutaq ki, bir 15 dəqiqə qızım gildə otururam, 15 dəqiqə oğlum gildə, bacım gildə, hamısının əhval-ruhiyyəsini şad edirəm. Bir də ki, mən üzr istəyirəm, Kənan bəy yaxşı dedi, bayram günləri, hətta bizim dünyasını dəyişmişlərimizin də gözü bizim ocaqda olur. Bir həftə öncə, yəni ki, bu o çərşənbəsi günü vaxt ilə folklorşünasda belə deyirlər. Adət-ənənələrimizə görə keçmişdə yalancı çərşənbə, xəbərçi çərşənbə, sonra ölü çərşənbəsi, yəni qarı çərşənbə. İnsanlar dünyadan köçmüşlərinin. Yəni, ölü çərşənbə belə mifik olaraq deyilir, dünyadan köçmüşlərini də gedir ziyarət edir. Onlar da ruh yaşayır, onlar da sevinməlidir, onlar da sənin bu gününə... Hətta süfrəndəki naz nemətdən onların qəbrinə də... Yəni, bir həftə öncə də, keçən o çərşənbəsində gedib insanlar bütün dünyadan köçmüşlərini ziyarət edir. Onların da, belə deyək, payını aparır, onlara da xoş niyyətlər diləyir, onların da ürəyini şəhərləndirir. Ya, belə adətlərimiz də var. Ona görə deyirəm ki, bizim milli adət dəyərlərimiz, adət-ənənələrimiz ən yüksək səviyyədədir. Burada hər şey var. Hər şey burada var. Nəyəsə də əlavə etmək, yox, buradan nəyəsə də öyrənmək lazımdır. Bütün dünya xalqları bizim folklor dəyərlərimizdən öyrənir. Bütün dünya xalqları bizim milli dəyərlərimizdən daha çox bəhrələnməyə çalışır. Dünyanın böyük tanınmış xristiyanları, görürsünüz, bizim adət-ənənələrimizi qəbul edir. Hətta müsəlmançılığımızı belə qəbul edirlər.
Yani bu Müslümanlar içerisinde şərq dünyasında en tanınmış haklardan biri, en inkişaf edilen, bəli haklardan da biri biz Azərbaycanlılarıq. Yani bu Azərbaycanı mesela 18. əsrdən dünyada ilk dəfə şərqi ilk müstəqil dövlət kimi qəbul edən o adət-ənənələrimiz bizim o zaman da yaşayırdı. Dəli Kür filminə baxmışsınız mı? Bəli, bəli. Oradakı adət-ənənələr görürsünüz mü? 200 il bundan önce yaşayıb. Ona görə deyirəm bizim adət-ənənədən dünya hakları öyrənir. Bizim adət-ənənədən əksinə dünyanın bütün xalqları, özdə təkcə bizim Noruz bayramımızdan yox, digər adət-ənənələrimizdən də dünya xalqları bəhrələnməyə çalışırlar. Bu adət-ənənələrimiz yaşasın, deməli Azərbaycanımız da yaşayacaq. Xüsusən siz gənclərə tövsiyəm. İnşallah Azərbaycan həmişə zirvələrdə olacaq. Azərbaycanımızın gözəl gələcəyi var, gözəl günlərimiz hələ qabaqdadır. Nə qədər bir-birindən gözəl bayramlar qeyd edəcək. Azərbaycan nə qədər ilhamla irəlidir, bir o qədər inkişaf edəcəkdir. İnşallah, bizim də diləklərimiz bu yöndədir. Uşaqlıq illərində tez-tez icra etdiyiniz, artıq böyüdükcə yadırğadığınız elə bir adət ənənəniz var mı ki, darıxırsınız o adət ənənə üçün? Əlbəttə ki, adətən qonaqlarına bu tarixi hadisələrlə bağlı danışın. Həmişə bu sualı ünvanlayıram ki, hansı tarixi dövrdə yaşamaq istəyərdiniz? Bir də mən sənə bəydən... Xahiş edirəm bir də bir saniyənizi rica edirəm. Mən düşünürəm ki, kaş ki papaq olmayaydı atılan qapıya. Papaq nə namusdur, papaq qeyrətdir. Kaş ki, nə bilim, balaca bir... Əslində səhv eləmirəm, ta qədimdən xurcun olub. Xurcun olub, hə, balaca bir xurcun, onu deyəsəydim mən ki. Yəni, balaca bir kaş ki, xurcun olaydı. Yəni, biz uşaqlarımıza, övladlarımıza, yəni bunları... məsləhət görərdik ki, papağı atmayın qapıya, yəni qeyrət, papaq qeyrət. Onu da böyüklərimiz deyib, da adətən elə gəlibdir, valla. Yox, böyüklərimiz. Niki xurcuna bənzədi bilər? Bir də var, evdə böyüyün, həmşə mən ənəmdə deyirdik ki, atam evə gələndə xüsusi bir mismar var idi, başından çıxardıq papağı orada olurdu. Yəni evə gələn qonaq da bilir, hansı bir xanım qonaq gəlmək istəyir. Artıq papağa baxır ki, evdə bəy var, içəri daxil olmurmuş. Hər halda bəyin papağını xüsusi elə bir hissədə asırdılar, göstərirlərsə uşaqlara o papağın mənə elə gəlir ki, dəyərini yükləmirdilər. O qədər... papaq atma kimi yadda qalıb ki, artıq uşaq övladlarımıza xurcun atma demirlər ona. Xurcun atma deyəndə belə məhdər qalarlar ki, o nə olan... Yaxınlarda sizə qeyd edədiyiniz kimi, xüsusilə bayram avlamasında həmin xurcunlar kəsib içərdik. Papaq dedi ki, papaqdan indi söhbət düşdü, mövzumuzdan kənarlaşmıram. Papaq var biri, uxaq papaqlar. İndiki papaqlar nədir? İndi o çeçinka papaqları da qoyurlar uşaqlar. O papaq, müasir papaqlar. O papaq əlbəttə ki, o vaxtın dövründə bəylər üçün qeyrət idi. İndiki papaqlar hamısı müasir papaqlardır. Ondan qeyrət ölçülmür. Papaq bəylərdə. Müasir papaqlar. Müasir papaqlarda o dəyər yoxdur demək ki. Uşaqlar qoyurlar, hə. Babalarımızın, dədələrimizin papağı bir başqaydı. Uşaq qoyduğu papaqdan da uşaqdır. O nə qanır? Yəni düşüncə tərzəli o qədər. Övladlarımıza mən düşünürəm ki, bunu aşılasaq. Təbii, bu qədər sənab bəy də qeyd elədi ki, məsələn də biz böyüklərdən asılıdır. Onda gərək hamı bir meşok sunka götürə qeydə. Zaten elədi uşaqlar. Götür-qoy eləyəcək də, fasiliyə keçidanı götür-qoy eləyəcək ki, niyə hansı uşaqları öyrədək ki, bu papaq məsələsi necə olsun? Xurcun matsınlar, bacadan matsınlar, qapını döyüb paylaşsınlar. Fasiliyədən sonra müzakirəmizin nəticəsində sizə açıqlayacaq. Sevdim seni mən ne için azalım, gel üzme məni ayqadan alım. Sevdim seni mən ne için azalım, gel üzme məni ayqadan alım. De həsrətin bitər mi yarım, qəlbimi sıxır üzür qubarım. Nazı qəmzəni çəkməyə artıq, qəlbin gücü çatmayır azalım. Sevdim seni mən ne için azalım, gel üzme məni ayqadan alım. Sevdim seni mən ne için azalım, gel üzme məni ayqadan alım. Onu gözüm görəndən vurulmuşam, sevgi xəstəliyinə tutulmuşam. O da bilir mənim dərdimi ancaq, bilmir ki onun üçün doğulmuşam. Sevdim seni mən ne için azalım, gel üzmə məni ayqadan alım. Sevdim seni mən ne için azalım, gel üzmə məni ayqadan alım.
təmiz bilmişəm O da məni sevib bilibdir aşiq Amma ətinə olmadı sadiq Sevdim səni mən nə üçün azalım Gəl üzmə məni ayqadan alım Sevdim səni mən nə üçün azalım Gəl üzmə məni ayqadan alım Gəl üzmə məni ayqadan alım Yar məni bir eşkə salıb aqlımı başımdan alıb Yar məni bir eşkə salıb aqlımı başımdan alıb Gözüm görəndən camalım fikrim o cananda qalıb Gözüm görəndən camalım fikrim o cananda qalıb Sənin düşəndən eşkinə ürəkdə dərdim çoxalıb Sənin düşəndən eşkinə ürəkdə dərdim çoxalıb Yar məni bir eşkə salıb aqlımı başımdan alıb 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 Aqlımı başımdan alıb Təşəkkür edirik Mehriban xanım. Var olasınız. Səsinizə qüvvət. Bayramda musiqinin öz yeri var da vallahi. Mən bir fikir demək istəyirəm. Siz Mehriban xanım musiqini ifadə edərkən siz də ona belə deyək. Müşahidə eləyəndə. Müşahidə elədikcə. İfasını eləməsə də rəqsini müşahidə eləyirdim. Mən sizin yorunuzda olmaq istəyirdim ki, çünki kanala baxdıqca hər gün gərək ki, bu sabah nəbzi hər gün var da, elədir. Bəli, həftə ki, 5 gün. Nəğməli qonaqların olursunuz, sözlü qonaqların olursunuz, yaxşı fikirləri işləyirsiniz. İnsanlara verilişimiz gözəl, pozitiv əhval rüya aşılır, həm də dəyərli qonaqların olursunuz. Deməli, siz hamıdan daha çox xoşbəxtsiniz. Ona görə deyirəm ki, bayaq baxdım, Kənan bəy getdi, onun haqqında demək istəyirəm, sizin haqqında Bəli. Da... Bəli, Kənan bəy bizdən ayrılmalı oldu, yeri gəlmişkən izləyicilərimizə bəlkə deyəcəklər, qonağın biri necə olur, sadəcə o bəli, səhəti ilə bağlı problem yaşadığına görə şəfa diləyirik. Siz yəqin, Mirbo xanım, uşaqlıqda gözəl şeir deməyi öyrənmişsiniz. Nədən deyir? Çünki mahnının ifadə edərkən, təkcə mahnının musiqisinin ahənginə uyğun olaraq, həm də onun sözlərinə. Uyğun jestlər edirsiniz. Yəni bu həm də ifaçının o sənətinin daha güclü bilməsindən asılıdır. İfadə biz daha çox musiqi üstünlük veririk. Çox gözəl bir məqama toxundunuz. Amma musiqisi qədər sözlərinin çox də təsiri var. Güzel fikirləriniz üçün təşəkkür edirəm. Mən artıq dünyaya gələrkən 1-0 öndə olmuşam. Nəyə görə? Çünki mənim qanımdan Qazax qanı axır. Ay maşallah. Bəli, Səməd bu. Böyük bir yan-yana gəlmişsiniz. Bəli, Yəni, o məlumdur ki, Qazax qanı axsın, yəni şeiri, sənəti, şeiriyyatı duymayasın. Bəli. Hətta Allah... Bir deyəcəm, bir şeir söyləyim, bilmirəm necə olacaq axırı. Baxın, deməli, məni tanıyanlar, yaxından tanıyan dostlarım, tanışlarım hamısı çox gözəl bilir ki, mən hətta bir neçə masa bəyiyə belə bəzən şeirlə irad tuturam ki, belə demə, əsəbləşirəm mən. Yəni, mənim anam da Azərbaycan Dil Ədəbiyyat müəlliməsi olaraq. Hı, hə, belə o deyil, hiss olundu nəsədə. Yəni, biraz bəlkə aldığım təhsil, bəlkə evdə, biraz da qanım, yəni qanımdan şeiriyyat daha çox məndə, sözdə daha çox önəm verirəm. Şeiri də çox gözəl intonasiya ilə deyə bilirəm. Ona görə də hər halda musiqidə çox sağ olun. Keyfiyyətləri, müsbət keyfiyyətləri istəyirdim deyin. Deyin, Mirvan xanım yaxşı ifaçı olmaqla bərabər həm də o sözlərin deyilişində, onların düzülüşündə, ona uyğun jestlər eləməkdə əslində müğənninin ustalığı, üstünlüyü məhz ondadır ki, oxuduğu mahnının ahəngi ilə bərabər həm də işlətdiyi ifadələri, sözlərin təsirinə uyğun jest, əl hərəkətləri. Mən xaricli bir dəfə olarkən bizə bir sual verdilər, dedilər bir çıxış edin, çıxışda sizin artıq səviyyənizə, yəni siyasi baxışlarınıza biz qiymət verəcəyik. O əl-qol hərəkətləri, jestlər deməli ona qiymət verdilər o zaman, indi yox, bir 20-25 il bundan öncə müstəqilimizin ilk illərində. İndi onu gördüm, həmin keyfiyyətləri mən sizdə aşıladığım, gördüm, şükür Allahım, yəni müğənnilərimizin hamısı bir olmalıdır. Yəni də deyirəm, bu bayram günündə yalnız və yalnız xoş əhvəl-ruyən demək lazımdır. Belə də mənə şübhəniz varsa, mən həqiqətən şeiri çox sevməyəm. Mən sizin üçün bir şeir də deyə bilərəm. Bayatı şeir deyəcəyik elə qonaqlarla ki. Hər sahədən deyir də. Onlar bir şeir desə, əgər istəyirsə. Sınaq kimi deyil də, bayram gününə uyğun, yəni şeirlə
sizden sözden keçir adətən bizim bayramlarımız. Bayaq da onu qeyd etdim ki, sazı xüsusilə bayram günlərində insan axtarır. Bəli. Eşitmək istəyirsə bu millilikdən mi gəlir ya qanımızda var da sazın səsini eşidəndə mütləq şəkildə qapılırıq o ruha. Məs buna görə deyirəm ki, yəni şeirli sazlı ifa var, saz var, dəyərli fikirlər var, niyə də şeirdə olmasın? Əgər istəsəz sevə-sevə eşidərik. Yeri gəlmişkən aslan deyirlər ki, səhv başa düşmədimsə, səhv başa düşmüş də ola bilər, hə? Səhv başa düşmədimsə atan zəng edib, deyir ki, şeirim var, musiqim var. Bax, şeirdən söz düşmüşkən, nə şeir var? Özün şeir yazırsan? Hə, mikrofonu verək sənə. Hə, yaxında var imiş. Şeir yazmıram, amma şeir deyirəm belə. Şeir yazmışsan, şeir deyirsən. Güzün tam yerinə düşüb atan zəng. O zaman istəyirsən səndən bir şeir eşidək. İstəyirəm bir Gədəbə şeiri deyim, Gədəbəydən gəldiyimə görə. Gədəbəlilər salamlayıram əvvəlcə. Soruşdum hardanam Şirin Xaloğlu, ömrümün binası Gədəbəydədir. Anamın boynuma dolanan qolu yuxumun laylası Gədəbəydədir. Gəzib dolandıqca binələrini, əzmə çiyələyin dənələrini, dərənin dərini, suyun sərini, dağların qocası Gədəbəydədir. Koroğlu qalasına çəkilən zillər, Çəçələ barmaqdan vurulan güllər, gözəllər eşqinə gözəlləmələr, sarı tel havası Gədəbəydədir. İlyasam el üçün qaynayır qanım, elsiz nəyə görə şeirim, dastanım, bu barlı bəhrəli Azərbaycanın bir kiçik parçası Gədəbəydədir. Eşq olsun Gədəbəlilərə, Azərbaycanımıza. Təşəkkür edirik, minnətdarıq gözəl şeirçi və müşayiət üçün. Yeri gəlmişkən, səninlə birlikdə əslində bizim digər bir qonağımız var. Səhnə önündə sənsən, səhnə arxasında görünməz qəhrəman. İstəyirəm, təqdim eləyəsən sən də, əziyyətini çəkir. Çox sağ olsun, Həmzə qardaşıma təşəkkür edirəm. Tovuz rayonundan gəlib, çox təşəkkür edirəm, var olsun. Bizə təşəkkür edirik, minnətdarıq vaxt ayırıb gəldiyi üçün. İfaların da olacaq deyə bilirəm, elə deyilmi, dinləyəcəyik. Azərbaycanımızın bütün bölgələri, yəni belə insanlarla zəngindir. Hürmətli Mirvan xanım dedi, Qazaq mahalından Səməs oğlunun ruhu, sonra Qaçaq Kərəmin, Qaçaq İsrafil ağanın orada belə deyək, bir simvolik bizim qəhrəmanlarımız var, insanlarımız var, Gədəbəyimiz var. Bugün bütün səhnəmizin ən gözəl sevilən aqsaqqallarından Rəşid Mahmudov, Gədəbəydən həkim, doktor, yaxşı sözləri var. Bilirsiniz, mən bir özümün də bir 10 il bundan öncə olan bir istəyimdən deyim, mən çox üzr istəyirəm, evladıma toy edərkən deyək ki, müasir adət ənənəmizə uyğun olaraq deyək ki, musiqilərdən başqa, mən Fəzal Miskinliyini oğlumun toyuna dəvət elədim. Ha, gəldi, iştirak elədi. Fəzal Miskinliyi, inanırsınız mı, insanlar, təbii ki, indi bugün biz çox sevirik. Bax, siz oxuyursunuz, gözəl musiqilər, şən, əhvar, yəni belə deyək də, yerimizdə əgər belə bədənimiz onu mühafizətinə uyğun hərəkət edirsə, deməli, musiqi çox xoşumuza gəlir. Amma keçmiş folklorumuzu, keçmiş musiqimizi unutmaq olmaz. Fəzal, deyək ki, Miskinli o qədər gözəl ifa elədi ki, orada olan qonaqların çoxu, o bütün musiqidən çox Fəzal Miskinliyə suallar verməyə başladılar, onun musiqisini sifariş verməyə başladılar. Yəni deyirəm ki, bugünkü məclisimizə o sazlı sözlü Cavan Aslan bəyə dəvət eləmişsə, bu da yəqin ki, sizin milli folklorumuza, milli dəyərlərimizə verdiyiniz qiymətdir. Həm müasirliyimiz, həm keçmişimiz qeyd olunur burada, yəni həm müğənnilərimizdən, həm belə gənc aşıq sənətinin ifaçısı olan dostlarımızla uğurlar hamınıza, uğurlar dəyərli dostlar. Çox istəyirəm. Mən ilk dəfə əziyyətini çəkən Gədəbəranın Zəhmət kəndində uşaq musiqi məktəbində Kamil Quliyev, Kamil müəllimə salam göndərirəm, bəli, təşəkkür edirəm və Fəzal müəllimdən söz düşdü. Hal-hazırda Fəzal müəllimdən dərs alıram, Fəzal müəllimdə salamlayıram, hər ikisinə çox sağ ol deyirəm. Yerinə necə də düşüb, görürsünüz, salam müəllim. Yadımıza saldım sizin yeri gəlmişəm. Heç vaxt yaddan çıxmaz müəllim. Sağ olun, çox sağ olun. Bəli, bizə təşəkkür edirik hər birinizə, dəyərli fikirləriniz üçün. Sizdən də şeir gözləyəcəklə, bayaqdan qeyd edirsiniz ki, Qazaq, biz Qazaqdan olan həm yerlərimizin məharətinə də bələdik. Səhv etmirəm, sən Firuzə xanım, səhvim varsa düzəldin, Qəmər xanım da Qazaqdan da elə deyilmi? Hansı ki, bugün Gəncəmizdə, şəhərimizdə çox tanınan, sevilən və xüsusilə xına yaxdı mərasimlərində daim gənc xanımların görmək istədiyi bir şəxsdir Qəmər xanım. Ki, ona da təşəkkürümüzü bildirik ki, bugün studiyamızın xoş abu havada olmasında da köməklik göstərib. Dekorasiya üçün öz minnətdarlığımızı bildiririk. Belə, əgər siz də xına yaxdılarınızın sazlı, sözlü,
xoş keçməsini istəyirsinizsə, Banu Xına evinə müraciət eləyə bilərsiniz. Hardasa az çox, belə deyək, oradakı dekorların %1-ini, %5-ini bizim studiyamızda görürsünüz. Daha hansı dekorlar var, bu gözəllikləri mənə gəlir ki, gedərək birbaşa Banu Xına evində öz gözlərinizlə görsəz daha yaxşı olar. Bir daha Qəmər xanım başda olmaqla bütün kollektivə öz minnətdarlığımızı bildiririk və Xahiş edirəm, musiqiçi qardaşımızdan bir müşahidə eləsin. Həmzə bəydən xahiş edəcək ki, Mehriman xanım şeir söyləyəcək, müşahidə eləyəsiz. Hazır olun da deyin. Çox məşhur bir şeir var. Mənə biraz ondan danış. Yəni, hər birimiz eşitmişik. Ona cavab olaraq, nə danışım ondan sənə şeiri yazılıb. Müəllifdən üzr istəyirəm, səhv etmirəmsə Elvin olmalıdır müəllifin adı. Familiyasını unutmuşam. O şeiri demək istəyirəm. Nə danışım ondan sənə? Az qəlbində onu danla. Bir dəfəlik dərk et, anla. Sevmədiyi bir insanla, qəlbinə yad bir oğlanla. Məcburi toyla, nişanla, kədərli bir toy olub. Baxışları dərddən solub. Nə əvvəlki gülüş qalıb, nə parlayan gözlər qalıb. Səni tez-tez yada salıb, dəfələrlə gözü dolub. Hərəkətsiz dayanmağı bəhanə idi utanmağa. Qonaqlara qaynamayıb. Əl qaldırıb oynamayıb, hətta gəlin havasına, vağzalının sədasına, ata xeyir duasına tir-tir əsirmiş bədəni. Gizlin, hünərsiz, yenə özündən xəbərsiz, gözləri gəzirmiş səni. Desə də unutsun məni, yenə ümid bağlayıbmış. Sənin sonsuz məhəbbətin, odlu, alovlu həsrətin yazığa çəkdirib nələr. Ən azı səninki qədər ürəyini dağlayıbmış, hönkürtü ilə ağlayıbmış. Nə fayda var bundan sənə, nə danışım ondan sənə olan olub, keçən keçib. O artıq bu yolu seçib, o ki şərbət masasında sənsizliyi dadıb, içib. Qucağında körpəsi var, yanında bir özgəsi var, bilmək olmaz. Yaxşı ya pis, öz evi, öz ailəsi var. Qayğıları çoxdur daha, o şıltaqlıq yoxdur daha. Duymur sənin sorağını, puç edib hər marağını, söndürüb eşq ocağını. Özgə evdə çıraq tutub, hər dərdin uşaq ovudub. O səni çoxdan unudub. Bu sözümdən sonra yenə nə danışım ondan sənə? Nə danışım ondan sənə? Təşəkkür edirik, var olasınız. Çox sağ olun. Minnətdarıq Mehriban xanım sizə müşahidə etdiyinə görə Həmzə bəyə. Əslində belə notları, belə lirik notlarda ayrılmaq istəməzdim fasiləyə, amma fikirləşirəm ki, xəyallara dalan izləyicilərimiz var. Hələ ki, bu ampuladan ayrılmayın, fasilədən sonra çalışacaq ki, lirik notlardan sizə ayıraq. Thank you.
teşekkür ederim. Minnettarım Aslan Gedebeyli ve Hemze Beysoy adınızı bilmedim. Teşekkür ederim. Minnettarım. Sevindirici bir haldır ki, hələ də qədim bizim musiqi alətlərimizə gənclərimizin marağı var. Yəqin ki, az çox tələb var. Nəyə görə deyir? Siz də bayaqlar çox gözəl vurğuladı Salma müəllim ki, bugün düzdür, ritmik musiqilərə ehtiyac var və s. və xan, mənim gəlir ki, musiqi ilə tərbiyənin əsas yoludur. Bəli. İnsana ruhu ilə, şuur altı, mənəvi olaraq o qədər mesaj verir ki, ona görə də əslində, düzdür, pozitiv tonlarda olan musiqiləri dinləməyə çalışır ki, saz ifasında da pozitiv kifayət qədər musiqi parçalarımız var. Amma popdan, rockdan, cazdan gedirsə söhbət, xüsusilə pop bugün dünyanın ən çox tələbində olan musiqi bir janrıdır. Amma mənə elə gəlir ki, pop sadəcə olaraq bizim əhval ruhiyyəmizi, dinamikliyimizi təmin edir. Amma bizim saz kimi tarixi musiqi alətlərimiz var ki, qabanımız var, tarımız var. Yəni, bu musiqi alətlərində bizim eyni zamanda mənəviyyatımız da qidalanır. İnsan bir qəribə bir abuhava bəxş edir. Bugün dünyadan köçənləri çox yad elədik. Məkanı cənnət olsun bütün dünyadan köçənlərin. Elə mənim rəhmətli xalam da çox yaşı yox idi. Mənim indiki yaşımdan bir 5 yaş belə deyək də daha çox idi. Və həmişə mənə qeyd edirdi ki, siz anlamırsınız hələ uşaqsınız o sazın, muğamın mahiyyətini dəyərini. Amma insanın yaşı artdıqca daha çox duyğusallaşır, daha çox hiss edir o musiqini öz iliyinə kimi. Əslində ona fikirləşirdim ki, hərçi mən də bir, nə bilim, 40 yaşıma, 50 yaşıma çatanda hiss eləyəcəm. Amma görürsən ki, yox, həqiqin məndə müəyyən bir yaş dövrünə gələndən sonra artıq səndə də o saz bir başqa cür təsir edir. Ya da pop musiqilərinin artıq mənə elə gəlir ki, təbii ki, pop musiqi sevirik də, dinləyirik də, amma bu sazdakı, muğamdakı, tardakı, qabandakı, kəmançadakı o həzzə almırsan, o mənəvi olaraq insan o hissi yaşamır. Elə bugün əgər biz bayram günlərində saz eşidiriksə, söz, şeir eşitmək istəyiriksə, bu da ondan gəlir ki, bizim qanımızda, canımızda var bu musiqi aləti. Ona görə bəlkə də müəyyən bir yaşdan sonra da olsa özünü çəkir. Mütləq şəkildə. Necə fikirləşirsiniz? Bugün adət ənənlərimizdə bağlılıqdan bəhs elədik. Az çox biz çalışırıq ki, aşılayaq gənclərə. Elə tarixi mədəniyyətimizə məxsus olan musiqi alətlərimiz olsun. İncə sənət yönündə unudulan biz peçələrdən də mövzu qoymuşduq, bəhs eləmişdik. Unuduruq mu? Yoxsa əvəzlənir mi yeni peşələrlə, yeni musiqi janrıyla? Bundan bəhs eləyərik, zəngimiz var. Zəngimizi cavablayaq, daha sonra sizin fikriniz mənim üçün maraqlıdır, eşidəcəyik. Alo, sabahınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Bayramınız mübarək. Sizlə belə, xalqımın və sizlərin ilahi çərşənbə və Novruz bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Möhkəm can sağlığı, bol ruzi, bərəkət və bahar tərəvətli günlər arzu edirəm. Minnətdaram, mən adınızı soruşacağım. Altun Süleymanov idi sizə narahat eləyən Gəncə Musiqi Kollecinin tələbəsi. Altun bizim daimi izləyicimizdir, efirimizdə də qonaq olub, bəli, tez-tez də zənginib fikirlərini bir gənc kimi bizlə paylaşır. Bəli. Altun, zəng eləmişkən bayaq qonaqlarıma ünvanladığım suala səndən də cavab istəyərəm. Bugünkü gənclər tarixi adət ənənələrimizi, mədəniyyətimizi, incəsənətimizi qoruyub saxlaya bilirlərmi və bunda kimin bir nömrəli rolu var? Əlbəttə ki, təbii ki də Azərbaycan gəncləri və dövlətimizin sayəsində biz gənclər öz incəsənətimizə olan marağımızı daha da artırırıq, istedadımızı daha da günü-gündən inkişaf elətdiririk. Mənim fikrimcə, bəli, saxlaya bilirik biz öz adət və ənənələrimizi. Bir musiqiçi kimi, musiqiyə dəyər necədir və bizim tarixi musiqi alətlərimizə sevgi, rəğbət nə yerdədir? Əlbəttə ki, sevgiyə, rəğbət, tarixi dəyərlərimizə rəğbət, məncə yaxşıdır. Təbii ki də biz öz musiqiçi, yəni dostlarım, yəni musiqiçilər bunları daha da qorumalıyıq biz. Ümid eləyirik. Elə bizim də gənclərdən istəyimiz, tələbimiz məhz budur. Hamımız üçün keçərli təbii ki. Bəs bugünü necə qeyd eləyirsiniz? Bunların qədrini bilməliyik. Bəli. Bugün necə qeyd eləyirsiniz? Çərşənbələrdə hansı adət ənənələri icra eləyirsiniz? Böyüklərinizdən öyrəndiyiniz fallar, miflər varmı? Yox, təbii ki, fallar bizdik deyil, belə deyək. Nə məndə bizdik deyil. Amma öz adət ənənələrimizə uyğun olaraq biz də öz bayramımızı qeyd edirik. Yəni, nə məndə bizdik deyil, deyirsən, Altun, yəni? Yəni, biz böyüklərimizdən eşitmişik ki, xanımlar yəni fal baxar, qulaq tısar. Yaxşı ki, bir dəfə üstünlük xanımlardan. Eləməmişəm. Amma öz evimizdə, belə deyək, gəncəli simbol olan paxlava bişirmişəm. Yəni, bişirmişəm deyəndə? Yəni, ailəmizlə bir yerdə, ailəmiz bişirmişəm. Kömək etmisən?
Evdəkiləri kömək eləmişsən. Ay, bəlkə kömək eləmişik belə. Aferin sənə. Belə bayram mərasimində bu koronavirusa görə evdə qalmışıq, dedik boş oturmayaq. Görürsüz, yaxşı nələrəsə də vəsil olurdu. Hər hər şərdə bir xeyir var məsələsi, burada özünü biruzə verib. Bayram, axı, bəs bayram deyirik. Bayram birlikdir, gücdür, məhəbbətdir, sevgidir. Bəli, bəli. Dəstəkdir, köməkdir, böyüklərimizə, sevgi kiçiklərimizə, sevgi, hörmətdir. Əlbəttə ki, düzdür. Təşəkkür edirik zəngin və fikirlərini bizlə paylaşdığın üçün Altun. Nuş olsun, paxlava da ümid edirik ki, dadlı çıxıb. İnşallah sizə də gətirəcəm bizim verişimiz olanda. Çox sağ ol, inşallah. Gəlib biz bayramdan əvvəl səni çağırmalıydıq. Təşəkkür edirik zənginə görə. Təbii ki, bu zarafatdır. Minnətdarıq, təbrik edirik bir daha bayram münasibəti ilə. Altunun bir gənc kimi fikrini eşitdik. İstəyirəm böyüyümüzə, ağsaqqalımıza söz verək. Sonra sən saz ifaçısı kimi öz fikrini də bizlə paylaşarsan Aslan. Ehrimizə qoşulan dəyərli qonağımızı da arzulayıram. Arzu bəy, Allah kömək olsun. Onun da bayramını təbrik edirəm. Uca yaradandan onun həm özünə, ailəsinə ruzu bərəkət arzulayıram, gələcəkdə xoşbəxtlik arzulayıram. Bu milli adət-ənənələrimizin saxlanılması üçün siz yaxşı dediniz. Yeri gəlmişkən işlətdiyiniz o yanaşmalar, fikirlər çox dolundur. Özünüz gənc olsanız da, hörmətli Mədinə xanım, ki o bir fikir işlətdiniz ki, musiqi həm də insanın mədəni xarakterini formalaşdırmasını xidmət edən bir vasitədir. Həqiqətən də musiqimiz bizim o qədər çox janrlıdır ki, çox şahəlidir ki, orada yəni bütün janrlarda, Allah pop janrından tutmuş, o bizim milli janrlarımıza qədər hamısı dəyərlidir bizim üçün. Amma açıq deyək də, indi mənim yaşıma uyğun olaraq, mən də deyək ki, pop musiqini, bütün musiqi növlərinin hamısına hörmətlə yanaşıram. Yeri gəlmişəm, Bakıda olanda hətta opera verilişlərinə qonaq da gedirəm. Amma bu milli janrda olanlar bizi daha çox özünə həm də ona görə çəkir ki, bu milli kolorikdə olan musiqilər bir növ bizim milli genimizdən gəlir. Bəyəm, indi saz çaldı da, bəyəm mən dedim. Mən evladımın toyunda deməli, Fəzal Misini dəvət eləmişdim. Ona görə ki, saz musiqisində böyük həvəsim var. Saz var, klarinetimiz var. Bizdə Cəlilov var idi. Qaboy çalan. Nə Cəlilov yadımdan çıxdı. Qaboy çalan var bütün sahələr üzrə. Nağaranın özündə bizim avtandilimiz var, nağarada var. Sadıqov. Yəni yadımdan çıxıb. Son zamanlar dünya arenasında da musiqi. Dünya arenasında çıxmış xalq artistlərimiz var. Bu milli sənətlər üzrə. Siz də həmçinin üstə də arzulayıram gələcəkdə bu sahə üzrə inkişaf eləməyi. O cümlədən digər sahələrdə, yenə deyirəm, bütün məsələlərdə milliliyimizi qorumağımız bizim vacibdir və tarixi yaşatmamız üçün siz yaxşı sual verdiniz. Mən həm də deyim ki, bax belə verilişlərin də köməyi var ki, bizim milliliyimizi yaşadır. Bu verilişin çəkilişləri yəqin ki 10 illər, 5 illər yaşayacaq, gələcəkdə lazım olan. Siz deyiniz ki, mənim nəvələrim də daxil olmaqla onları göstərəndə baxacaqlar ki, milli musiqilərə daha çox yer verilir. Yəni, milliyyətimizi, milli mənsubiyyətimizdən əlavə, milli karakterimizi yaşadan da məhz bu verilişlərin də az köməyi deyil, yoxdur ki. Uğurlar. Təşəkkür edirik, minnətdarıq. Aslan da bizim efirimizdə ilk dəfədir qonaqdır. Ümid edir ki, davamlı olacaq. Ona görə bayaqdan ha himcim eləyirəm, başa düşmür. Deyirdim ki, efirin sonunda nə qədər ifa edəcəyiz? Ona kimi mən doyunca danışım. Neçə dəqiqəlik, 5 dəqiqəlik ifa nə olacaq? Ona kimi yəni ürək dolsa biz danışaq. Hə, işte indi sualımızın cavabını. Mən əvvəlcə sizə təşəkkür edirəm ki, belə gənclər irəli çəksiniz, gözəl veriliş açıbsınız. Sənətin pisi yoxdur. Hər sənət yaxşıdır. Bəzi insanlar deyir ki, filan sənət pisdir, filan sənət pisdir. Amma sənətin pisi yoxdur. Hər mahının özünə görə bir xarakteri var da. Hər mahının özünə görə yaxşıdır. Məsələn, seyicahın kimlərsə görə seyicah yaxşıdır. Oturur, adamın beyni sakitləşir. Hər mahının, məsələn, belə deyim. Mən uşaq vaxtı deyəndə, harasa bir 5-6 il bundan qabaq musiq məktəbinə gedirdim. Bəzi 5-6 ildə böyüdün, hə? Bəzi qızlar var idi ki, xanımlar. Deyirlər ki, buna bax, gedib saz çalır, nağarır, belə elə. Amma bugünkü gündə, gəlirlər, bugünkü günə şükür, gəlirlər, nə bilim, Saza görə yaxın verirlər, yaxınlaşırlar. Yəni, saza görə qaçanlar, saza görə indi yaxınlaşırlar. Çünki ona görə sənətin pisi yoxdur. Sizə çox dərin təşəkkürümü bildirirəm. Bir daha inşallah verilişinizdə qonaq olaraq. Siz nə yaxşı, bax, kənardan da deyək ki, dedilər ki, saz köhnə musiqi alətdir, nə saz və s. və s. ki, bu şəkildə
kiçik görənlərin cahil olduğunu düşünürəm. Bari məsələ. Bax nə yaxşı bəs demədin ki, yox, məni bu qədər ayıpladılar, belə xanımlar güldülər mənə. O mən seçdiyim sənətdirsə, yəqin ki onu sevirsən. Ailədə var idi mi musiqi ifaçısı? Yox idi. Musiqi məktəbdən. Hardan yarandı maraq? Orta məktəbdən gəlirdim. Biz də çalışırıq gənclərdə bu marağı yaradıq. Orta məktəbdən gəlirdim. Uşaqlar musiqi məktəbinə girdilər. Mən də bunlarla girdim. Orada adımı Qarmona yazmışdılar səhvliklə. Mən saz götürdüm, saz çaldım yavaş-yavaş. Baxdılar ki, nəsə var. Sonra atam sağlamlayıram. Hal-hazırda baxır Ariz. Sonra atam çağırdı. İzleyin, ona görə zəng eləmişdi. Səndən də demişdi ki, şeirim var, dinləyək. Sonra çağırdılar, dedilər belə-belə. Yəni, saz sənətinə bu oğlan bilir, bacarır. Ondan sonra oxudum. Uşaq Musiqi Məktəbi Zəhmət kəndində hal-hazırda. Gədəbəydə. Bəli, Gədəbəy Zəhmət kəndində Uşaq Musiqi Məktəbində. Hal-hazırda İncəsənət Universitetinin hazırlaşını və bu yaxınlarda nə gözəl təhsilini davam etdirməyi də fikirləşirsiniz. Bu yaxınlarda Gədəbəyin adından Gədəbəy İcra Hakimiyyətinin İbrahim müəllimə çox dərin təşəkkürümü bildirirəm. Gədəbəyin adından Masallı rayonunda gözəl bir festivalda iştirak elədim. Orada çox böyük bir nəticə qazandım. Çox dərin təşəkkürümü bildirirəm. İnşallah may ayında Bakı rayonunda böyük bir finalda iştirak eləyəcəm. Çox dərin təşəkkürümü bildirirəm. Bir də Əlviz müəllimə təşəkkür edirəm. Çox köməkliyi elədi. Biz də Səba Nəbzi komandası olaraq hər biriniz öz minnətdarlığımızı bildiririk. Minnətdarıq gəldiniz, zamanınızı bizə ayırdınız, bayram gününüzü bizimlə elə başladınız, qeyd elədiniz. Təşəkkür edirik, bir daha təbrik edirik. Uğurlarınız bol olsun, süfrəniz açıq olsun, ruziniz bol olsun. Minnətdarıq, növbəti efirlərimizə görüşənə qədər deyirik. Bəli, bugün bayram günü, ona görə çalışın ki, gün sonuna qədər əhval-ruhiyyəniz xoş olsun və xoş əhval-ruhiyyədə də günə davam edəsiniz. Sən yavaş-yavaş istəyirsən sazını hazırla, sağollaşdıqdan sonra isə gözəl bir saz ifası ilə efirimizi yekunlaşdıracaq. Təbii ki, hər zaman olduğu kimi növbəti efir gündə sizinlə görüşəcəyik. Bir daha təşəkkür edirik Banu Xınayevinə gözəl dekorasiyon üçün öz minnətdarlığımızı bildiririk. Xarı Bülbül Gül Salonuna təşəkkürlərimizi bildiririk və geyimə görə Lady Charm Gəncəmol 2-ci mərtəbədə yerləşən filialına öz minnətdarlığımı bildirirəm və sözü ötürürəm Aslana gözəl bir saz ifası ilə bugünkü efirimizi yekunlaşdırırıq. Növbəti efir gündə görüşənə qədər Allah əmanət olun.